vaxtınız xeyirli olsun. Noyabrın neçəsində sizi salamlayırıq. Mən də siz belə onu deyəm, noyabrın neçəsində. Belə bir zarafat var, edilərim. May özünü noyabr kimi aparır. Ya da bir zarafat vardı, may səvsim nilaskıvay. Nilaskıvay may. Nilaskıvay may. Nəysə, təbrik edirəm sizə o münasibətlə ki, kombiləri təzdən yandırmısınız. Əziz tamaşaçılar, hər vaxtınız xeyirli olsun. Qalın üst geyimləri yenidən çıxır. Salam, hər vaxtınız xeyirli olsun. Salam, salam. Mən dünən artıq sizin yorğanı çıxardım, qızlar. Yəni, yorğanı mən çıxartıb atmışdım bir kənara, çox nazik bir üst örtüyündə. Eynən məndə də. Amma dedim, deyəsən, soyuqdur. Mən dünən kondisioneri yandırdım, 30 dərəcə istəyə qoymuşam. Hətta. Çünki mən evdən çıxdım, pəncərləri açıb qoyub çıxmışdım. Və dedim ki... O, küləkdə. Hə, külək idi, amma yenə də dedim, mən xoşlayıram pəncərləri açıb qoyum. Amma qayıdıb gələndə harada saat 11 idi, nə idisə. Və gördüm, yağış. Çöldə yağış yağdı təbii ki, evə girdim, buz, xana, soyuq, güllərimi eyvandan gətirdim, qoydum içəri, dedim, yorğanı çıxardım, dedim, yox, kondisioneri yandırım. Nəysə, deməyim odur ki, elə sən demiş, qayıdırıq elə bir ki, noyabr ayına, oktyabr ayına, amma bir şey adamı sevindirir ki, bu sadəcə olaraq mayın şıltaqlığıdır. Qarşıda gözəl yay günləri bizi gözləyir, hər vaxtınız xeyir olsun. Xoş gördü yanınızı. Hə, havaların belə keçmək, yə, bilmirəm, valla, kimki yağış sevir, onların çox Yağış dəlisiyəm, vurğunuyəm, aşıqıyəm, amma küləksiz. Küləksiz hər şey. Küləksiz, yəni küləklə olan yağış, küləksiz yağış bu hüzurdur. Küləkli yağış bu üsyandır. Mən hüzuru sevirəm, üsyanı sevmirəm. Yəni, mənim amma xoşuma gəldi, nəsə, belə havanın birdən-birə dəyişməyi, birdən-birə parçalı bulutlu olmağı. Bəlkə də siz nə ilə bağlıdır, mən sizə deyim, bu xalça festivalı ki keçirildi ya, mənim o qədər ürəyimcə oldu, mən bir kənara. Yəni, Natalanın ən sevimli ölkədə keçirilən bayramlardan biri formula yarışlarıdır. Yəni, belə onun üçün bayramdır, onun dilində deyirəm mən bu cümlələri. Və o, böyük məmnuniyyətlə. Və bu, birinci gün xalça... Kamanın Kəmlən qızından. Sağ ol. Və bu, xalça festivalının sonunda, yəni artıq axırıncı nöqtədə qoyuldu. Yəni, elə alındı ki, səhərdən iştirak edə bilmədi gün ortadan sonra. Amma day son nöqtəyə qədər, o film də göstərildi açıq səma altında. Xalçalar sərilmişdi, mütəkkələr qoyulmuşdu, arşıma alınan filmi gedir. Və ən maraqlı məqam bilsən nə idi, qızlar? Öz sakinlərimizdir, yəni vətəndaşlarımızdır. Bütün musiqilər ifa olunanda alqış. Yəni, arşı malalan operettası ifa olunur, yəni filmdir, təqdim olunur və hər musiqi parçası ifalar səslənəndə ailəşənlər kim rəqs eləyirdi, kim alqışlayırdı, yəni bu məcburi deyildi. Amma alqışlamaq normal bir şeydir. Yox, yəni hansı filmdə biz son dövrlərdə, özə bilsən, artıq gələn nəsil cavan nəsildir. Film isə görün, neçənci illərin filmidir. Yəni, Həsən Məmmədov və digər-digər sevilən aktorlarımız. Və belə, ikinci gündə hətta sənə deyim ki, biz yenə də oradaydıq, bütün gün ərzində də olmasaq müəyyən hissəsində. Və ən gözlərlə məqamlardan biri yenə də açıq hava altında filmidir. Məndən soruşdu ki, bugün də kino olacaq. Dedim, yox, hava artıq dönürdü. Hava şəraitinə görə artıq o tədbirlər məncə təxirə salındı. Çünki yağış atmağa başladı, külək əsməyə başladı və çox məyus oldu ki, dünən çox yaxşı idi, açıq hava altında, xalçaların üstündə. Bəlkə də məndə o havadan hələ də qalıb, qəlbimdə o istilik məni belə qızdırır və bu günlərə qədər gətirib çıxardım. Mən xalça festivalına mən də getmişdim, sən getməmişdin, deyəsən, hə, sən getmədin. Mən evdə idim 38 qızdırma ilə. Hə, onsuz da demişdin, getməyəcəksən, amma 8 qızdırma olmayaydı. Kaş ki, qızdırma olmayaydı. Ya, özüm demişdim, evdə oturmaq istəyirəm. Evdə oturmaq, əla, amma bu qızdırma biraz məyusur. Fikirlər materiallaşır da, ona görə. 5-ci gün bir damcı soyuq oldu, axşam gəldim 38-dən yuxarı. 6-cı gün artıq 37 idi və bazar günü ayalaydı hər şey. Niyə? Çünki virus deyildi, soyuq dəyməkdir. Virus olanda uzun çəkir. Yaxşı ki, çıxmamsan, çünki hava onsuz da soyuqdu, sənə alaq Var idi, nə bilim, orada xalalar un əyir, un deyirəm. Mən bütün bunların hamısını sizin ikinizin storylərində gördüm. Amma mən bir dənə də əlavə edərdim, əgər bizi xalça bu festival təşkil edənlərdən kimsə izləyirsə, mən ora uçan xalçanın bir maketini yaradardım. Oo, yaxşı fikirdir. Yəni, sadəcə olaraq bir kənarda, bir köşədə bir uçan xalça illüziyası yaradardım. Orada şəkil çəkdirmək də olsun. Təbii ki, uşaqlar üçün bu daha çox ola bilər, nəzərdə tutula bilərdi. Yanında da Ələddin, Jasmin.
bir küləklə, hə, dalğalanan bir xalçanın bir maketini mi deyim və yaxud da ki, bir onun installasiyasını yaradardım ki, uşaqlar orada gəlib xüsusilə o həyəcanı hiss eləsinlər. Elə bir o çatmırdı orada, uçan xalça çatmırdı. Amma əslində yüngül xalçalar vardı ya, xalça materialını, ipək materiallardan, amma üzərində xalça printləri olan belə xalça elementləri uçuşurdular şəhərin üstündə. O da çox ləzzət eləyirdi. Amma doğrudan ilk dəfə üçün yaxşı idi, gözəl. Yox, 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 çox gözəl. Bayram əhval-ruhiyyəsi hiss olunurdu. Bu xalça festivalının sayəsində mən bir şeyi öyrəndim ki, bizim balaca xalça toxumağa da meyli varmış. Nə gözəl. Hə, özəki belə oturdu, bir ilmə, 2, 3, 5, bir dayalı ki, 40 dəqiqə üstündən keçib və təxminən 7-8 cm-ə yaxın bir şey özü toxumuşdu. O da çox gözəl peşələrdən biridir. Bilmək olmaz o peşəni gələcəkdə robotlar əvəz edə bilər yoxsa yox. Elə günümüzün sualı da peşələrlə bağlıdır ki, indiki zamanda hansı peşəni seçmək lazımdır ki? Həm qazancı yaxşı olsun, həm də nüfuzu. Belə bir günün sualına sizə müraciət etmişik. Artıq bir qədər ənənəmizi dəyişmişik. Artıq sizə variantlar vermirik. Biz istəyirik ki, siz özünüz öz variantlarınızı yazasınız. Görək, siz nə düşünürsünüz və odur ki, sizi gözləyirik. Variantlarınızı yazın, əvəzi olunmaz. Daha doğrusu, sizə gələcəkdə pul qazandıracaq nüfuzlu hansı peşələri seçərdiniz? Mən sonuncu sözü ümumiyyətlə dəyişərdim sualda. Sonuncu söz ümumiyyətlə mənlik deyil. Yəni, qazanc aydın məsələdir, çünki yaşamaq üçün pul lazımdır. Nüfuzu mən dəyişdirərdim, həm də ürəyinizcə olsun. Aha, ürəyinizcə olsun. Ürəyinizcə olsun. Yəni, bu mənim üçün daha çox önəmli. Nüfuz nədir? Nüfuz nədir? Şan-şöhrətdir. Nüfuz elə bir şeydir ki... Bax, o sonuncu söz, bizim mental düşüncəmiz var ya, Azərbaycan cəmiyyətinə xas olan. Əsr ona xas olan bir sözdür. Həmişə mən tənqid eləyirəm ki, çox xoşduyuruq da bu belə təmtərahlı, bu belə şan-şöhrəti, vəzifə, belə baxalı maşın, baxalı çanta. Keçmiş nazirin, keçmiş müavindir çağırmışdım toyma. Hə, belə, sən bilirsən mən kiməm? Çox belə də biraz cəmiyyətdə sevilir bu məsələlər. Ümid edirəm ki, nə vaxtsa bizim gənc nəsilimiz tam olaraq bunu götürəcək, tam olaraq nə vaxtsa inanmaq istəyir. Ona görə nüfus sözü mənim ürəyimcə deyil, sən mi deyirəm? Mən onu dəyişərdim ki, həm qazancı yaxşı olsun, həm də ürəyinizcə olsun. Peşə, mənim üçün çalışdığım peşə çox önəmlidir. İkinci peşə, həmişə bunu deyirəm, radioda, televiziyada olmasaydım, uşaqlarla işləyərdim, çünki balacaları çox sevirəm, çox-çox sevirəm. Amma bilmirəm, orada qazanc necədir, çünki mənim üçün bu da önəmlidir. Yəni, uşaq baxçalarında, uşaqlarla, balacalarla çox sevirəm onları. Amma əgər müəyyən bir dərnəklər, sən axı özündə birə... Yaradıcı insansan da, yəni burada yaxsaq, tıxamız da az, çox var bu şeylər. Nə bilim, uşaq dərnəkləri var. Yəni, orada təbii ki, həm qazanc da yaxşı olur, həm uşaqlarla çox yaxşı səmərəli vaxt keçirdirsən. Yəni, indi də özü çoxdur və çox populardır. Məncə, əgər o işlə də məşğul olsan, yetərli qədər uğur qazanacaqsın. Siz fikiriniz mənim üçün çox maraqlıdır. O nüfuz sözünə baxa bilmirəm, o mənə qıcıqlandırır. Çünki mən fikirləşirəm ki, bax, misal üçün tutalım, peşə, insanın peşəsi, yəni, ali məktəbi bitirməsin, bir peşə sahibi olsun, saç ustası, çəkməçi, dərzi. İndi bunlar nə desinlər özün haqqında? Nüfuzdur, nüfuzdur deyil. Nüfuzdur peşə hansı peşədir? Nüfuz insan, bir sən necə? Əsəbləşmə. Ya, özüm elə deyirəm. Nüfuz biraz orada stil filan da var. Məsəl üçün, nə qədər bizim sevimli çoxdurlar da. Yəni, elə pinəçi var ki, onun elə bir tükanı var ki, o abı havası üçün sənin ürəyin gedir. Mənim haradasa elə içəri şəhərdə bir pinəçi var idi. Mən onun yanına məxsus olaraq kofi içməyə gedirdim. Özü bu uzun illər bundan əvvəlidir. Özü içəri şəhər bugün artıq tamamilə fərqlidir, dəyişilib. Mən sizə deyirəm, 20 il əvvəlki içəri şəhəri, uçuq sökü bəzi yerləri, özünün o abı havası da elə də müasir deyildi. Nə bilim, turistlərə göstəriş üçün hazırlanmamışdı. Daha bəsit, daha sadə. Amma elə atmosferi var idi, özünün qəribə bir lampası var idi, o lampanın necə soğunub belə fitili var idi, yandırırdı, qabı qoyurdu üzərinə, bir ləzzət eləyirdi o pinəçi ilə kofi içmək. O sadəcə sən xoşuna gəlirdi, amma o nüfuz söhbəti deyil. Nüfuz deyil, amma yenə də elə bil onun yanına ona görə də gəlirdilər. Sanki belə bir stili vardı da insanın, bir yanaşması vardı. Təkcə bəsit olaraq bu işlə məşğul deyildi. Realistik davransaq, nüfuz bizdə istənilən peşəni seçərkən ən önəmli fikir verilən məqamlardan biridir. Aktual olduğuna görə o nüfuz ora yazılıb. Yəni, o yazılmasaydı, biz-biz olmazdı. Ona görə də mənə elə gəlir ki, baxımdan nüfuz qeyd olunub. Mənə elə gəlir
verir, ora kimsə cavab yazsa, yazsa ki, məsəl üçün, xalçaçı. Xalçaçılıq sənəti də zaman gələcək, mənə elə gəlir ki, çox nüfuzlu bir sənətə çevriləcək. Çünki onu əvəz edəcək hansısa bir süni intellekt və s. olmadığına görə, bu kimi əl əməyinə əsaslanan, insanın varlığına əsaslanan sənətlər çox gəlib nüfuzlu bir sahəyə çevriləcək. Bəlkə də o baxımdan da, həm də o cür adlara, indi nüfuzu olmasa da, o cür peşələrə gələcəkdə nüfuzlu peşə adı qazandırmaq üçün də həm də o yazılır. Aysel, bugün nüfuz sözünün vəkilidir. Vəkili deyiləm. Sadəcə olaraq düşünürəm ki, istənilən sahə, əgər istənilən sahə gələcəkdə, xüsusilə dediyim kimi, mən elə gəlir ki, bu süni intellektə əsaslanmayan sahələr gələcəkdə nüfuzlu peşə olacaq. Yəni, nüfuzlu o deməkdir ki, onu heç nə əvəz eləmir. O sahənlə məşğul olan insanı əvəz eləyəcək ikinci bir süni intellekt və s. yoxdur. Belə yanaşsaq, mənə gəlir ki, nüfuz sözünün orada yeri var. Mən çox sevdiyim bir ifadə var, unutmuşam müəllifini, aforizmdir. Ən yaxşı iş yüksək maaşlı hobbidir. Bəli, eynən. Bax, bu cümlədə nüfuz yoxdur. Yoxdur nüfuz. Bu cümlədə iki məqam var. Hobbi, yəni hobbi nədir? İstədiyin bir şeylə məşğul olmaq və yüksək maaşlı. Yəni, iki məqam var. Nüfuz orada yoxdur. Niyə yoxdur? Çünki bu fikir Avropalıya xas olan fikirdir ona görə. Amma bizim reallığa, bizim mentalitə daha doğrusu aid olan nüfuz var. Şərqdir də, şərqdə şah şöhrət sevirlər. Düzdür, mən şərq deyəndə mənə deyirlər ki, Azərbaycan şərq ölkəsi deyil, Avropa ölkəsidir. Yerləşməsinə görə demirəm mən bunu. Bir dəvə bir tamaşaçımız yazmışdı ki, İlahi xanım həmişə deyir ki, biz şərq ölkəyik, şərq ölkəyik, amma Azərbaycan Avropa ölkəsidir yerləşməsinə görə. Yox, mən sırf şərq musiqisi, şərq yeməkləri, şərq düşüncəsi, mental düşüncə, yəni bunu nəzərdə tuturam. Biz bu nüfus sözünə o qədər zaman ayırdıq ki, xəbərlərimizə vaxt çatmadı. Yox, var, niyə? 3 dəqiqə vaxtımız var. Buyur, oxu xəbəri. Kimdə xəbər var? Səndə, səndə. Məndə bir qeymlə bağlı xəbər var əslində. Çünki bu zamanın, bu dövrün ən dəbli olan geyimlərin adları açıqlanıb ki, hansı geyimlər heç vaxt dəbdən düşməyəcək. Yəni, illər keçəcək, cürbəcür geyimlər çıxacaq. Bunlardan biri bodycon adlanan geyimdir. Yəni, mən girdim, baxdım, adını bilmirdim düzündəsəm. Yəni, qara rəngdə sadə geyim, belə qısa, dar bədənin üstündə bu heç vaxt dəbdən düşmür. Koko Chanel-in dediyi... Hə, yəni bu heç vaxt bir qara... Balaca qara... Əlbisə, hə, eynən, balaca qara geyim heç vaxt dəbdən düşməyəcək. Dizə qədər olan A-xətli ətəklər heç vaxt dəbdən düşməyəcək. Daha sonra düz ayaqlı cins... Dizə qədər olan A-xətli, yəni belə gələn... Şey, karandaş dediyimiz, gələn... Yox, gələn düzdür. A-hərfi, hə, belə. Daha sonra düz cins şalvarlar, ətəyə daha doğrusu düz cins şalvar olanlar... Wide legs. Hə, onlar heç vaxt dəbdən düşməyəcək. Və burada düzdür paltolar var, dəri gödəkçələr var. Dəri gödəkçə də heç vaxt dəbdən düşmür. İstənilən o rock'n'roll tərzi və s. qısa geyinirsən belə. Tikilişi bir qədər fərqlənir. Hə, tikilişi fərqlənir, amma onlar heç vaxt dəbdən düşməyəcək. Və təbii ki, bura daxildir qara paltar və onunla bərabər geyinə biləcəyimiz jaketlər, ola bilər pencəklər. Başqa iş nə? Bəs ax köynək? Ax köynək də var mı burada? Ax köynək həmişə dərdə olacaq. Düzdür, ax köynək də var. Ax köynək, 100% həmişə. Bəli, ax köynək də var. Donlar və ax köynəklər həmişə dərdə olacaq. Ax futbolka da, həmişə lazım olan bir məsələ. Bəli, bəli. Ax köynəyin, ax futbolkanın cins şalvarın olduğu düz. Onu bəziyib düzəlsin. Toya da geyinə bilərsən, gündəlik çölə də geyinə bilərsən, zibil atmağa da geyinə bilərsən. Toya yox da, baxır harada. Azərbaycanda cins şalvarda toya geçsən, sən... Dəyişir. Sənə bir sənəcə baxacaq. Yox, yox, tendensiya dəyişir. İndi elə toylara o qədər sahədə, o qədər rahat formada geyinə gələnlər var. Bəynə gəlindən biri xaricidirsə, hə? Yox, yox, vacib deyil. Sən heç nə, mən yenə qayıdıram xalça bayramına. Geyinik bəli, gedən var. Geçən belə koftayla, çox geçən belə gülü olan koftayla. Mən doğrum görməm. Bax, mən sənə bir sən nə edəyim? Mən normal qəbul edirlər. Bax, məni bu bayramda nədə sevindirdi? Mən əsas sevinirəm nəyə? Sevincli hadisələrə də, insanlarda o emosiyanı görəndə. Yəni, söhbət getmir hansısa bir bərdən, bəzəkdən. Gənclər necə əylənməyi öyrəniblər? Necə azad ruhlu olmalı öyrəniblər? Biz bayramları sevirik. Yox, əvvəllər daha qısıtlı idi gənclərimiz. Gənclərimiz yox, özümüz deyək. Biz 20 il əvvəl rəqs eləmək harada meydandasa edə bilməzdik, edirik. Çünki başımız ucaq, çünki biz qalib gəlmişik. Hə, və o qədər belə xoş hava yaradır ki bu. Ləzzət. Keçirik qısa araya, sonra qayıdırıq. Müzik
Xiyaban davam edir və biz bugün demək olar ki, ən aktual mövzular mövzu olan boşanmalardan və boşanmaların uşaqlara təsirindən danışacağıq. Ümumiyyətlə, tək valideynli ailələrdə uşaqların psixologiyası necə olur və onu necə qorumaq lazımdır? Qonağımız psixoterapevt Elmir Təhməzovdur. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Xoş gəldik. Necəsiniz bu yağışlı, küləkli gündə? Küləkli, payızlı gündə. Yaxşı, noyabr ayında biz dediyimiz kimi. Elə gözləmədiyimiz kimi oldu, amma Bakıda onun havası hazır olmalı. Kişilər bu məsələdə sanki daha sakitdilər. Daha belə tolerantdılar elə. Mənə elə gəlir. Yəni yaşamın içində hər şey var olduğunu qəbul edəsək, havaya da hazır olmalı. Kişilər daha bir dənə kişilərin bir dərdi var, hava ilə bağlı, o da maşını yumaq məsələsi. Avtomobili təzə yumuşam. Yağış yağdı, çirklənir. Amma biz bugün avtomobil yumaqdan deyil, boşanmadan danışacağıq. Bəzən bu məsələ də boşanmanın o da səbəbi ola bilər. Gəlin başlayaq boşanma qərarı seçən valideynlərdən və bu qərarı uşaqlara necə kommunikasiya edə bilmələrindən necə etmək lazımdır ki, uşaqlara bu gözlənilən qədər də pis təsir göstərməsin? Birinci onu bilməliyik ki, boşanma mütləq və mütləq şəkildə pis təsir eləyəcək bir uşağa və təbii ki, uşağın yaşına görə vəziyyət dəyişir. Yəni, uşaq 6 yaşa qədərdir, 6-12 yaş arasıdır, yəni köbut şəkildə 3 yerə bölsə və 12-18 yaş arasıdır və valideynin davranışı mütləq bu yaşa görə də dəyişməlidir. Boşanmalardan əvvəl indi mən bir həm qısa özümü deyim, həm ailə terapevtiyəm, həm cinsəllik, həm fərdi terapiyalarla məşğulam, həm də həkimə, həm də valideynlik təlimçisiyəm. O zəncirin bütün parçalarını görürəm, yəni necə olur uşaqlar üzərində. Birinci, valideyn ilk öncə onu dəqiqləşdirməli ki, boşanır, boşanmır. Çünki bizdə biz boşanandan sonra münasibətləri boşanmış şəxs kimi yox, yəni yaxın partner kimi, dost kimi qalmalıyıq filan kimi iddialar var. Bu ta kökündən səhvdir. Yəni, boşanmış valideyn dost filan ola bilməz. Yəni, nə mənada ola bilməz? Biz uşağımıza görə tətilə gedirik, biz uşağımıza görə bir yerdə yemək yerik filan. Yəni, bu çox da uyğun şeylər deyil. Bu qəribə səsdən. Doğru bilinən yanlışların içindədir və uşağın ən böyük ümidi hər bir halda, ailə necə olursa olsun, o ailəni birləşdirmək səyləridir. Və uşaq yaxşıdır da görüşürlər, danışırlar, birlikdə yemək yeyirlər. Əgər hər şey bu qədər gözəl isə, niyə boşanmışsınız? Bunu eləyə bilirdinizsə və... Amma düşmən olmaq da düzgün deyil. Düşmən olmayacaq, amma orada o ayrımı mütləq eləmək lazımdır. Məsəl üçün, indi uşaq valideyn münasibətinə baxanda bizdə bir anlayış var ki, uşaqla dost olmaq lazımdır. Xeyr, uşaqla dost olmaq olmaz. Uşaqla valideyn uşaq münasibəti olmalıdır. Yəni, dostluq tamamilə ayrı bir qavramdır, daha yaxın münasibətdir və şeydir. O cümlədən də əgər boşanmışıqsa, elmi araşdırmalar göstərir ki, elə indi bizdə aparılmayıb, dünyada boşanmış cütlüklər arasında bu və ya digər şəkildə cinsəllik, yəni cinsəl əlaqəni demirəm, ümumi cinsəllik qavramı 70%-də davam edir. Yəni, misal üçün, cütlük, deyək ki, uşağa görə yeməyə gediblər, üçü bir yerdə yemək yiyir, deyək ki, çox gözəlsin. Kişidir, bu cinsəllik qavramının içindir. Bu, belə deyək ki, yatırım, enerji, biz ona libidinal yatırım tamamən bitməlidir birinci boşanma üçün. Çünki uşaqlar bəzən müəyyən, belə deyək də, şuur xarici bir xəstəlik simptomları ortaya çıxır və görürsən ki, bu uşağın xəstəliyi ona görə ortaya çıxır ki, bu ailəni birləşdirmək səyləridir. Ailəni birlə, məsəl üçün, uşaq bilir ki, başı ağrıyacaq, atası, anası gələcək, ikisi ona həkimə aparacaqlar. Niyə görə başı ağrımasın? Amma bunu bilərəkdən eləmir də, yəni yalancılıq filan deyil bu. Ona görə də ailə birinci növbədə boşanmadan əvvəl bu məsələləri dəqiqləşdirməlidir. Biz həqiqətən də boşanırıqmı? Boşanmaya hazırıqmı? Boşanma nədir? Və bizə, uşağımıza nə gətirəcək? Bir də görürsən ki, misal üçün, ailələrdə bu problemdir. Boşanmayıblar, yəni kağız üzərində ər arvadlar, uşağa deyir ki, biz boşanmışıq. Bu da doğru bir yanaşma deyil. Ya da boşanırıq, 5 ay bir evin içində yaşayacaq. Bunlar kökündən səhv yanaşmalardır. Yəni. Hər kəsin özünə görə məntiqli cavabı var buna görə. Məsələn, deyir ki, bir ev problemimiz var, onu həll eləyək. O zaman boşanmanı 5 ay sonra ertələyəcəksən. Çünki uşağın dünyasında hər bir addım birləşmək üçündür. Uşağın dünyasında. Və ikinci məsələ odur ki, ikinci səhv tərəf budur ki, mənim uşağım, biz ayrılmışıq, uşağıma daha çox vaxt ayırım, daha çox diqqət ayırım, o boşanmanı hiss eləməsin. Xeyr, belə bir şey yoxdur. Sizin uşağınızın həyatında yeni reallıq var.
o reallıqla yaşamağı öyrənməlidir. Onun atası, anası ayrıdır. Bu və ya digər səbəbdən fərqi yoxdur. Yəni, mütləq ki, biz belə deyək də, boşanmalarda düz cavabı tapa bilmirik. Həm özünə görə haqlıdır. Yəni, heç vaxt görməmişsiniz ki, kimsə desin ki, mən belə idim, ona görə ayrıldım. Uşağınızın həyatında yeni reallıq var və o yeni reallıqla yaşamağı öyrənməlidir. Bizdə deyir ki, məsələn, deyək ki, uşağı həftədə 2 dəfə gəzməyə apardım, indi boşanmışıq 5 dəfə aparıram. Xeyr, belə heç doğru yanaşma deyil. Və qoy uşağım onu hiss eləm, hiss eləyəcək. Ya, ata-anan ayrılmağı bir uşaq üçün yas deməkdir, itki deməkdir. O itkinin yasını tutacaq ki, gələcək yaşama davam edə bilsin. Bir də görürsən ki, ata-ana boşanıb, uşaq 20 ildə o yası tutmayıb. Reallıqda bir itki var da, yəni istənilən itki yasdır. Bizim üçün evlənməyin özü bir yasdır, məsəl üçün. Boşanmadan qabaq evlənməyə gəlsə. Çox qəribə fikirlər səsləndirsiniz. Hə, elə qəribə belə qaldı. Üçümüz də belə. Hətta mənim qulağıma efir rejissor deyir ki, Aysa çox ciddisən. Çünki bəzi şeylər dediniz ki, mən onu elə bilmirdim. Və deyirsiniz, mənə qəribə gəlir ki, bu belə olmamalıdır. Və mən adətən susan deyiləm. Həmişə söz deyirəm də. Və mən də belə qalmışım, şoktayım. Özdə ki, bir neçə məsələləri dediniz ki, mən onlarla razı deyiləm. Və istəyirəm sizinlə bir polemika qurum ki, necə yəni uşaqla dost olmaq lazımdır. Amma onu qoyub keçirsiniz başqa məsələ. Orada da nəsə mən belə razı. Onu görə susuram. Susur istəyirəm. Keçirəyiniz. Yəni, belə deyim. Evlənmək də yasmış. Evlənmək də yasmış. Evliliyin özü bir yasdır. Çünki uşaq dünyaya gəlməyə bir yasdır. Yəni, uşağın dünyaya gəlməyə. Deyək ki, bir cütlükdür. Səyahətə necə gedirdilər daha əvvəl? Deyək ki, bir həftə sonudur, şənbə günüdür. Gedək də Qubaya. Bu da deyir, hə, atdan maşına getdik. Elə deyil. İndi uşaq var. Elə deyil. Atdan maşına olmur. Siz uşaqların üçün... niyə belə, uşaqların dünyaya gəlməsinə niyə belə biz biraz utopik, negatif yanaşmıram. Özüm ki, uşaq atasıyam. Amma reallıq var. Yəni, ana olmağın bir yası var. Çünki əvvəlki insan deyil. Elə deyilmi? Gəlin bunu yas sözü deməyək, nə olar? İtki çox, çox sərt sözdür, kayıp. Uşağın dünyaya gəlməsi itki. Yasdır. Yaşam da, baxın, biz biraz bəlkə psixoterapevtik gözdən baxırıq, gətirdiyi bir şey var, apardığı bir şey var. Məsəl üçün, deyək ki, xaricdə təhsilə gedir, vətəni tərk edir. İnsan var, məsələn, həkimlər deyir ki, biz çox oxuyuruq, indi özüm də həkim kimi deyim, gəncliyi itirir yəni. Gəncliyi kitabdan keçir. O gəncliyin yasını tutacaq ki, növbəti yaşama davam eləsin. Məsələn, kişi üçün niyə görə evlənmək yasdır? Deyər, bütün qadınlardan vaz keçir o qadına görə. Bəziləri o yası tuta bilmir. Heç də keçib eləmir. Hə, yası tutmayanda elə olur. Əvvəla heç də keçib eləmir bu birinci məsələ. Həmişə elə olmur. İkincisi, sağlıqlı evlilikdirliyindən danışırıq. Bizi bağışlayın. Biz sizinlə razı deyirik. Çox sərt sözdür yas tutma. Çünki həyatda istənilən addım... Bu, bir tərəfdən nəyisə qazandırır, amma sən nəyisə itirirsən. Normal bir şeydir. Biz gəlirik verilişə, biz bu verilişi sevirik. Tutalım, maaş alırıq buna görə, özümüz yeni şeylər öyrənirik, maraqlı insanlar, ünsiyyət qurubu, müsbət tərəfi. Mənfi tərəfi, biz bütün gündəlik qrafikimizi bu verilişə uyğun qurmalıyıq. Və biz bu məsələyə də itiririk. Amma biz buna yas deyə bilməliyik. Yox, baxın. Yas çox sərt sözdür. Yas demək itki deməkdir də. Yox. Maddi və mənəvi itkilər hamısı yas deməkdir. Yox, telefonu mən itirdim, bu yas deyil ki. Yas mərasimi, yas. Baxın, biz rituallarda, yəni bir uşaq üçün boşanma yasdır, yas deyil. Anahtan ayrılıbdır. Yas deyil, dərd ola bilər, problem ola bilər, dərd. Hüzün, kədər, yas deməkdir də bu. Yas, bəlim, ölüm deyil. Baxın, yas demək, maddi və mənəvi itkilər bizə yas gətirir. Adam gəncliyini itirib, gözlə görən kimsə qəbrə girməyib ki. Məsələn, insan var, deyir ki, mən küçədə böyümüşəm, uşaqlığımı itirmişəm. Məsələn, insan var, deyir ki, Şuşa işğal olunub, xatirələrimi itirmişəm. O, Şuşa geri qayıdıb, amma xatirələr itib deyən. Biz o yas sözünü, daha mülayim sözünə əvəz eləsək, nə olur? Gəlin, itki olur. İtki özü ilə bərabər bizə yas gətirir. İtki bizə özü ilə bərabər, bilirsiniz necədir? Bizim doğru bilinən yanlışlar var da cəmiyyətdə. Məsəl üçün, kişilərə yasda nə deyirik həyatı yoldaş? Ağlama filan deyir. Ya, niyə ağlamasın? Bu, indi ağlamasın, nə vaxt ağlasın həyatında? Türkiyədə mən işləyəndə, məsələn, bir qadın təcili yardımda hamiləyəkən vəfat elədi. Yəni, tromb atdı və
qəfil ölüm oldu. İndi kişidir, bir uşaqla qalıbdır və dost-tanış yığışıb da indi başına. Deyir, ağlama. A, niyə ağlamasın? Bu indi ağlamasın, həyatında nə var ağlamasın? Bəlkə biz yasları ən çox assosiasiya edirik, bir insanı itirib onun məzarı üzünə gedərək ağlamaqla assosiasiya edirik. Ona görə sizin dediyiniz bu yas bizim beynimizə nəsə qəbul olmur. Yas həm də mənəvi itkidir. Mənəvi itki ola bilər, amma onun adını yas kimi qoymaq. Çünki gəlin deyək itki. Baxın, məsələn, niyə görə belə ciyər axşamı ritualı filan var Azərbaycanda yəni? Nədir onun mənası? Mənası nədir? Rus dilində malçişnik sözü, o ingilislərdə də var da o. Hangover, hə? Subaylığın son gecəsi. Hə, subaylığın itirdi. Hə, də subaylığın son gecəsi. Subaylığın son gecəsi odur ki, şəhər. Amma axı orada bayram keçirilir. Orada sevinirlər, deyirlər, gülürlər. Hamı sevinir. Rəqs edirlər. Bəy gəlinin geyiminin rəngindən ayıra bilərsiniz. Bəy qara geyinir, gəlin ağ geyinir. Bəy başqa yerdə. Yox, yox. Mən çox özür istəyirəm. Biz əslində... Mən indi belə bir zarafat deyim. Sizin yanınıza gələnlər boşanmaq istəməsələr də bu dediklərinizdən sonra hamısı boşanacaqlar. Terapiyadan sonra boşanacaqlar. Heç kim evlənməyəcək. Heç kim evlənməyəcək. İcim adam ki, bunun axırı olsunsa. O qorxulu sözdür. Baxın, bir statistik ayət oxuduram. Bu yaxınada boşanma ilə bağlı bir podcast vardı. Rəqəmlərə baxmışdım. 2023-də 42 min nikahı, 17 min boşanma var. 2023-də, 2024-ün ilk iki ayında da 50%-dir. Yəni, 3400-də 1700 boşanma var. Bu hamısı elə ona görədir ki, evliliyə hazır deyil və o yası tutmuyub. Ki, gedir. Sonra indi mən bir söz dedim ki, kişilər daha çox yas tutmadılar, digər bütün qadınlardan var. Yası tutmadığına görə evlilik birliyində problem başlayır. Bir gün bu qadına, bir gün o qadına. Gəlin onu əvəz eləyək, yanaşmanı əvəz eləyək. Yox, dolğun azadlıq subay həyatını tam yaşamayıb deyə, hələ ki, evlənməyə hazır deyil. Belə pozitiv tərəfdən yanaşaq da, yoxsa siz deyirsiniz ki, yas tutmayıb deyə, ona görə boşanırlar. Gəlin əksinə deyək ki... Yox, boşanmaq, evlənmək... Biz sizləcə, biz yaşamda bir şey əldə eləyəndə, mütləq başqa bir şey də itiririk, elə deyil mi? Məsələn, dediniz də, bəz öncə bir söhbət edirik, xaricdə təhsil filan. Onun qarşılığında nəsə alır, amma nəyəsə də itirir. İndi biz boşanmaya gələk, bu mövzu biraz dağılmasın. Həyatda bu həmişə belədir. Boşanma bir uşaq üçün intikidir, yasdır. Yəni, reallıq budur. Atası, anası bundan sonra bir evdə yaşamayacaq. Buna bir yas deyə bilərik biz. Və ailənin ən böyük yanlışlarından biri odur ki, boşanmış uşaqlardakı problem, o yas tutulmağa icazə verilmir. Hər bir halda kompensa olacaq. Bugün dövlət məktəbinə gedirdi, indi boşanmışıq. Gəl, bir sən biraz pul qoyaq, onu öz elə göndər. Daha yaxşı olsun həyatı. Filan şey, o dəqiqə onu kompensa. Yəni, uşağı yeni reallıqla yaşamağa imkan vermirlər. Və əgər bir ailədə, bir yerdə bir yas tutulmayıbsa, o yas uzanıb deməkdir. Uşaq necə yas tutmalıdır bu? Yas tutmalıdır. Sizin sözünüzcə deyir, amma. Boşanmağın, valideynə boşanmasının yas tutmağı necə baş verir? Birinci, uşağa valideyn arasında onun, xüsusilə boşanma qərarı birinci belə verilməlidir ki, həqiqətən ayrılmaq istəyir istəmir də, yəni çox sürətli verilməməlidir. Bəzən görürsən ki, qərarı verib peşmandır. Uşağı arıya qatır, körpüyə çevirir. Bəlkə barışdıq, zəng vur papaba dənən evə gəlsin. Yəni, uşaq körpüyə çevrilməyəcək. Yəni, valideyn valideyn olmalıdır, uşaq valideyn olmamalıdır. Heç bir uşağın görəvə nə deyirik, vəzifəsi valideyni barışdırmaq deyil. Yəni, onu körpü kimi istifadə eləməyəcəksən. Bu bir. İkinci, uşağa həqiqətən də hər iki tərəfin razılığı ilə boşanma qərarı verəndən sonra bu barədə açıqlama vermək lazımdır. Biz boşanacaq, sən atandan deyir, qutardı, getdi, boşanmır. 30 ildir bu şəkildə yaşayır. Uşağın dünyasında onun ciddi bir qarşılığı var. Sən boşanacaq, məsəl üçün fikir verin, 5 yaşında uşağa, 4 yaşında uşağa deyirsən ki, əmi sənə aparacaq, xoxan sənə aparacaq, oturur, ağlayır yəni. Çünki o məcazı başa düşmür, həqiqətən ilə bir xoxan onu aparacaq və biz də belə gülürük hamımız, deyək ki, qapının ağzı. Gəl, sənə aparım, biz də saxlayım, deyir. Uşaq ağlayır, hamı gülür. Onun dünyasında elədir ki, həqiqətən də onu öz yaşadığı evdən ayıracaqlar. O cümlədən də boşanmayacaqsınsa bunu dilinə gətirməməlisin. Bizdə belə şeylər var. Bir dənə qarşı durma oldu, ailədir də, yəni qarşı durma narazı oldu, deyir, boşanacaq. Bir yerdən sonra uşağın təbii ki, onu həzm edir beyni ki, əşi bu boşanan deyil, amma boşanmaq sözünün özünü ucuzlaşdırırsan yəni. Tutalım, boşandılar. Uşaq necə yas tutmalıdır? Sizin sözlərinizə qayıdıram. Yəni, sizin sözlərinizə. Nikah üzərində
rəsmi şəkildə ayrıldılar. Birinci o enerji yatırımına ayrılmalıdırlar. Bunlar dost deyillər, bunlar partner deyillər. Bu insanların müştərək uşaqları var. Yəni o flörtöz, cinsəl yatırımlar daha olmamalıdır. Yəni uşaq başa düşməlidir ki, mən neynəsəm də bu ailəni barışdıra bilməyəcəm. Düşünün ki, o bir şeyə səy göstərir davamlı və ailələrdən böyük problem nədir? Və ya da ki, şeydə, deyək ki, boşanmadan əvvələ mən gətirəcəm onu. Məsəl üçün, deyək ki, institutu hazırlaşırdı, birdən-birə pisləşdi. Dərsləri pozuldu. O simptom ailəni bir yerdə tutmağa xidmət edir. Onun dərsi pozulmasını neynəsin, amma bunu planlı şəkildə eləmir. Yəni, bilərəkdən dərs pozulmur. Ya da, deyək ki, uşaq evə gələr, bilir ki, biləcək ki, dava düşəcəkdir evdə, gözünə kəstiribdir. Yəni, bu günləri bir nənəsi gəlibdir və bu gün evdə söz-söhbət olacaq, qarın ağrıyır. Həkim-həkim gəzirlər, yəni, səbəbi tapılmır. Amma qarın həqiqətən ağrıyır. Çünki o simptomun, hər bir simptom tarazlığı qorumağa xidmət edir. Ona görə də ailə buna ciddi şəkildə qərar verməlidir və qərar verəndən sonra o simptomlar uşaq bir yerə qədər təbii sizi yoxlayacaq, yəni siz deyəndə boşanan ana atanı yoxlayacaq. Bir yerdən sonra başa düşür ki, yox, mənim bu vəziyyətim, bu halım, bu evlilik birliyini birləşdirməyə gücüm çatmır və artıq o da belə deyək, öz yaşamına davam edəcək və misal üçün deyək ki, yasda biz nəyə baxırıq? Yas normal yas bir il ərzində davam edir. Normal yasda, yəni yas nə deməkdir? Yasın depresiyadan fərqindəyim. Yasda şəxsin həyat fəaliyyəti tam pozulmur. Deyək, işləyir, işə gəlir, qanı qaradır, amma işə davam edir. Depresiyada necədir? İşə gələ bilmir. Normal yasda ona görə biz dərman vermirik. Əgər yas bir ildən keçibsə, uzanıbsa, şəxsin həyat fəaliyyəti pozulubsa, özünə və ətrafa zərər vermələri varsa və yaxud o şəkildə davamlı psixosomatik simptomlarla həkim-həkim gəzir və səbəbi bilinmirsə, biz artıq orada psixoterapevtik müdaxilə edirik. Hətta bizdə terapiyaların içində yas terapiyası deyə bir qavram var. Yas terapisi. Yəni, o adamın yası tutulmuyor və yaxud yas hansısa bir mərhələdə ilişib qalıb. Bu arada 5 mərhələsi var yasın. Deməli, insanlar o ağrını mütləq şəkildə çəkməlidirlər. Uşaqlar da çəkməlidir, valideynləri boşanandır. Gələcək həyatı normal olsun. Bir adam, anam boşandı, mən də boşandım, mənim uşağım da boşandı. Baxsan ki, üçüncü zəncirdə bir travmatik yas var, yəni ilişib qalıb orada. Yəni, uşaq nə olmalı? Kefsiz olmalıdır? Necə olmalıdır? Yəni, biz 6 yaş, 6 və üstünü ayıraq bu arada. 6 yaşda, çünki məcaz tam formalaşmayıb 6 yaşa qədər və orada yas tutma ritualları daha çox oyun üzərindədir. Yəni, terapiya, mən o yaşda uşaqlara terapiya eləmirəm, onlara daha çox oyun terapiyası verirlər də, yəni oyun uşağıdır. 6 yaşın üstündə isə siz bir uşağa deyəndə ki, Allah baba səni yandıracaq, o elə düşünmür ki, onun əlini tutacaq qazın üstündə. Həqiqətən də o məcazı başa düşür də, Allah nə deməkdir. Onunla artıq tam normal insan kimi, real insan kimi necə danışırlar. Yəni biz, deyək ki, anlaşa bilmirik və yaxud da sən evdə qardaşınla həmişə dalaşırsan, olur da uşaqlar arasında bu cür. Anlaşıb, mən də atanla, ananla bu şəkildə anlaşa bilmirəm, biz düşünürük ki, həqiqətən də bu arada bunu deyim, bəzi ailələrdə boşanma uşaq üçün qoruyucudur, yəni o boyda gərginliyin içində böyüməkdənsə, hər iki tərəf ayrılır və stabil yaşayır. Hər bir halda nə qədə biz düşünsək ki, orada bir gərginlik var, şey oldu, uşağın dünyasında yenə də ayrılma dağıdıcıdır. 6 yaşında uşaq onu başa düşəcək? Təbii, niyə başa düşmür? Yəni, biz elə gəlir ki, başa düşmür. Onun dünyasında biz ona başa sarır ki, biz anlaşa bilmirik və indi qərar vermişik ki, bir yerdə yaşamayaq. Biz bunu bu cür kommunikasiya eləsək, başa düşəcək, yoxsa onun başa düşəcəyi formada biz ona kommunikasiya eləyik? Yox, normal da insanla necə danışırıq? Yəni, zətən 3 yaşın üstündə artıq dili açılıbdır, normal 2 yaşdan başlayır 2 cümlə, 3 cümlə, kəlmələr qurmaqa. Biz bu şəkildə deyəcəyik. Yəni, məsəl üçün deyirlər ki, atan gedibdir, xaricdə işləyir, gələcək. Onun uşaq, yəni uşaq nə qədər uşaq olsa, yəni bir mühakiməsi var, bir dünyası var, realda olan bir dünya var. Sizin ona dediyiniz bir şey var. Məsələn, adicə yas xəbərləri veriləndə ən böyük yanlışlardan biri bu. Deyək, kimsə vəfat edib, şəxsin atası 25 yaşı var. Deyirlər, nənən ölüb gəl. Nənən ölüb deməyəcəksin. Deyirsən ki, atanın vəziyyəti ağırdır, gəl. Nənən ölüsün üstünə gedir, görür atası ölüb. Biz orada yaxşılığı eləyəndə pisliyi eləmiş oluruq. O cümlədən də uşağın fəaliyyəti pozulub, yəni psixiatriyada bir şeyə xəstəlik deməyiniz üçün həyat fəaliyyətin pozmalıdır. Mən yastayam, işə gəlirəm, xəstəyə baxıram, amma kefim yoxdur, bu başqa bir şeydir. Qanım qaradır, başqa bir şeydir. Yəni, yas demək, kədər deməkdir, hüzün deməkdir. Bir də var ki, dedim ki, normal yas bu arada bir il ərzində tamamlanır və şəxslər
bunu yaşamalıdır. Kefsiz olmalıdır, qanı qara olmalıdır. Bir ildən sonra artıq normal həyata qayıtmalıdır. Normal həyata qayıda bilmirsə, o müddət ərzində özünə zərər verir. Ya da dediyim kimi də həkim gəzirsə şəxs, artıq burada bir psixiatra, o cümlədən psixoterapevtə müraciət edir. Bu demək ki, yas uzanır. Məsələn, biz indi yasın mərhələlərini ayırsaq, birinci mərhələ inkardır, 5 mərhələsi var. İnkar edirik, məsəl üçün, deyək ki, bir xəbər bizə gəlir ki, filan kəs qəzaya düşüb vəfat edib, o dəqiqə nə deyirik? Ola bilməz. Rədd edir də zehin, beynin qabığı o verilən informasiyanı emal eləyə bilmir. İnkar. Sonra öfkə yaranır insanda, məsəl üçün, uşaqda nə yarana bilər? Niyə mənim atam anam boşanır, xalam oğlun atası anası boşanmır? Niyə mənim atam vəfat elədi, qonşunun atası vəfat eləmədi? Qəzəb, öfkə. Üçüncü hesablaşma, yəni itirilənlə, gedənlə qalanın hesablaşmağı, itirilən obyektlə, o mənəvi bir yatırımsa, deyək ki, boşanmaz, hesablaşırsan onlarla. Dördüncü bir depresiya olur, yəni şəxs keyifsizdir, halı pisdir, özünü pis hiss eləyir, deyək ki, axşam çölə çıxmaq istəyir, getmir, əvvəllər düşüb uşaqların oynayırdı, oynamır indi, orada durub həmən müdaxilə eləmək, həmən yası test tutmağa kömək eləmək lazım deyil. Beşinci də qəbullanmadır, artıq qəbullanır ki, onun dünyasında yeni bir reallıq var və o reallıqla yaşamağa öyrənir. Yəni, ruhsal yetkin insanlar yas tuta bilən adamlardır. Yəni, bu dörd etapı keçmədən dərhal beşinciyə keçmək lazım deyil. Bu düzgün deyil. Valideynlər gələ bunu etməz. Səy göstərməməlidir ki, ay bu uşağı dünənə qədər uşağını gəzdirmirdi, boşanandan sonra gəzdirməyə başlayır. Buna gərək yoxdur. Reallıq var, reallıqla yaşamalıdır uşaq. Yəni, orada girib o kompensasiyaya çox gərək yoxdur. Uşağın dünyasında yeni reallıq var. Öyə deyim? Gəzdirmək sizə nə edirsiniz? Səyahətdən mən söhbət getmir. Deyək ki, bir ana, biz ailədə bir şeylər var da, yəni qaydalar var. Mütləq düz cavab yox, yoxdur. Bir ana uşağını həftənin 2 günü gəzməyə aparar, bir ana həftənin 5 günü. Burada düz cavab yoxdur. 2 idisə onu 5-ə qaldırmağa gərək yoxdur. Başını qatır da, biraz uşaq biraz daha... Gərək yoxdur. Başını qatmaq yayınmaqdır. Böyüyəndə necə başımızı qatırıq yasda? Alkoqol, narkotik vasitə, qumar. Bəs nə edəsin o an uşaq? Axı ona pisdir. Emosiyaların paylaşmağa icazə versin. Yəni, bütün bunlarla bağlı nə istəyirsən hazırda? Məsələn, bizdə də bu şeylər var. Boşanıblar, bir cümlə danışılmayıb. Evdə bir cümlə danışmayıblar. Kişi pencəyini götürüb çıxıb gedib. Uşaq boşanma qərarından sonra oturub masanın dalında necə ki biz bunu müzakirə edirik. Uşaqla bu şəkildə danışacaqsan, mən artıq bu evdə yaşamayacaq. Hər gecə məni görürdün, görməyəcəksən. Sən atanın özü üçün də yazsın da, deyək ki, qanunverici ilə bildiyim qədərlə şənbə günü axşam götürür, bazar bilmirəm mən tam o qanunu. Yəni, atanın özü üçün də yazsın. Məsələn, boşanan kimi gedir, evlənir. Bir dəqiqə deyən, yas tutmusan, 15 illik evlilikdən çıxmısan. Tühülən söz var, deyir, sakin ol, şampiyon. Yəni, yastasan. Yası tut ki, ikinci evlilik münasibətini sağlamış. İşte onu bilmirik də, insan oğlunun 10 illik bir evlilik itirsə, bu və ya digər şəkildə kim günahkar olsun, sənin 10 illik yatırımın batıbdır. Heç nə yox, qıraqda bir uşaq var yəni. Sən bir uşağı, belə deyək də, xanımı sən seçmirsən, xanım da sən seçib, düzdür. Uşaq deyək, uşağı müəyyən ehtiyaclarından məhrum bıraxmışsan. Bu sənə bir yas gətirməlidir, normal adama. Elə adam var, onun üçün problem deyil. Yəni, boşanma üstə boşanma, evlilik üstə evlilik. Buyurun. Biz davam etdirəcəyik bu yas söhbətini və digər məsələləri, amma qısa aramız var ondan sonra. Çox maraqlı söhbətlər gedirdi bizdən burada. Deməli, kim indi qoşulubsa, bilərsiniz, əziz tamaşaçılar. Bugünkü diktaban, qonaqlı olan diktaban bir qədər fərqli başladı. Qonağımız psixoterapevt Elmir Təhməzovdur və biz bugün boşanmalardan danışırıq. Uşaqlara necə təsir edir olar valideynlərin boşanması. Və bizim qonağımız Elmir bəy elə ilk dəqiqələrdən başlayan kimi yas sözünü çox tez-tez istifadə etməyə başladı və qeyd elədi ki, valideynlərin boşanması uşaq üçün yasdır. Sonra hətta dedi ki, uşağın dünyaya gəlməsi bir yasdır. Nəyi nəzərdə tuturdu qonağımız? Yəni,
uşaq dünyaya gəlir və ana üçün, ata üçün bir problem olur. Təbii ki, vaxtlarını özlərinə sərf edə bilmirlər, kişilər qadınları qısqanır uşağa, onların hər cür cins münasibətlərinə də bu mənfi təsir edir. Çünki erkən evliliklər də hazır. Bütün diqqət uşağa olur deyə, əvvəlki kimi istədikləri o həyatı yaşaya bilmir. Ona görə biz də dedik ki, yas çox sərt sözdür. Şəxsən mən bunu dedim. Mən valla razılaşa bilmərəm ki, uşağın dünyaya gəlməsi bu yasdır. Valideyn üçün mən bunu qətiyyən mən buna razı deyiləm. Və arada qısa fasilə olanda, elə mən dedim ki, bəlkə lüğətdə başqa cürə yazılır. Araşdıraq görə yas sözü bizdə nədir? Aysel sağ olsun, açdı oxudu. İndi deməli, psixologiyada nədir yas sözü? Bilməyən, biz də bilmirdik, biz də öyrəndik bugün. Psixologiyada yas dediyimizdə sevilən bir insanın və ya sevilən bir əşyanın itirilməsinə verdiyimiz reaksiyadır. Eyni zamanda yas tutma, kiçik itirilmələrə və ya dəyişikliklərə verilən psixoloji reaksiya daxili aləmimizlə reallıq arasında uyğunlaşma yaratmaq üçün etdiyimiz razılaşmadır. Deməli, psixologiyada yas sözü var imiş. Sadəcə, bizim üçün bizə çox yad olan bir məsələdir bu. Mən qətiyyən günahı sizin sözə atmaq istəmirəm, qətiyyən. Sadəcə, bir də siz orada desəydiniz ki, psixologiyada belə bir termin var yas. Biz sizin üstünüzə belə düşünəyəzdik. Amma siz artıq öyrəşmişsiniz bu məsələyə. Biz yas sözü kəlməsini çox istəyir. Siz normal qəbul edirsiniz, biz amma yox. Yas bərabər bir itki. Yəni, o uşaq valideynlərinin birlikdəliyini itiribdir. Belə deyək, və o yası tutacaq. Və ailə də bu yası tutmağına kömək eləyəcək. Yəni, yasda mütləq eləməli olduqları bir şey yoxdur. İlla ki, gəl yas tut, amma yas tutduğu periodda. Deyək ki, uşaq kefsizdir, maması deyir ki, dur, gedək restorana. Gərək yoxdur. Yası tutacaq. Uşaq gəlb özü deyəndə ki, gedək restorana, o başqa bir şeydir. Ya da gəl sənə velosiped alın, maşın alın, nə bilim, nəsə bir maddi və mənəvi hər hansı bir hərəkətlərlə bunu kompensasiya eləməyə çalışmaq lazımdır. Yəni, biz yasımızı tutaraq böyüyə bilərik, qaçaraq yox. Qaçmayanda olur travmatik yas, yas uzanır və o insanın sonraki həyatına təsir edir. Bəlkə bu nəsil ona görə belə addımları atır ki, çünki bizim yaslarımız çox uzun çəkirdi. Bəli. Hə. O da bir şey deyildi. Əgər artıq madam ki, bu sözdən başlamışıq, bu terminlə gedirik, heç bizdən soruşan da olmurdu axı, bizim dərdimiz nədir, bizim sərimiz nədir, bizim problemimiz nədir və bu uzanırdı, gedirdi illərlə və sonra rəfiqələrin köməyində mənim şansım gətirdi ki, deyək, mənim çox gözəl dostlarım o dövr üçün rəfiqələr idi, bugün artıq 30 ildən də çoxdur ki, biz bərabərik, bu artıq yəqin ki, qohumluq, nə bilim, nə əlaqələr deyə bilmərəm. Biz bir-birimizin yaralarını sara-sara, nə bilim, tumarıya bir yola çıxdıq. Təbii ki, hər üçümüz gənc olduğumuzdan hər üçümüzün həyatında səhvlər də olurdu. Çünki demək ki, bunu vaxtında və onda mən valideynlərimi də günahlandırmıram. Çünki o dövrdə dəb də deyildi. O dövrdə ümumiyyətlə o tendensiya yox idi ki, uşaqla söhbət eləmək, uşağa bir məxsusi diqqət ayırmaq. Nə bilim, sözlə deməyə gələndə çox vaxt, yəni, bəlkə həmsində də olmasa, ay uşaq deyən böyük danışır, ay uşaq deyən, nə bilim, keç otağı var. Çox idi bu şey, böyüklər də sən danışma. Və sənin söz demək haqqın, demək olar ki, əlindən alınmışdı. Və biz o nəslin nümayəndəsi olaraq mən özümdən götürürəm. Mən bugün öz balamı istəmirəm o vəziyyətdə olsun. Mən elə bir o travma yaşamışam deyə. Mən hesab edirəm ki, niyə oldu onun əziyyəti? Mən çalışıram ki, belə əhvalını həmişə yaxşı saxlayım onun. Bacardığım qədərində söhbət maddiyyatdan getmir. Güldürüm, əyləndirim, nə bilim, onun zarafatlarına uyum, onun qədər zarafat eləyim, onun kim uşaq olum. Bəlkə də burada mənim yaxşı olmağımdan söhbət getmir. Bəlkə mən itirilmiş uşaqlığımı təzdən yaşayıram. Bu da ola bilər. Bizlə bağlı bir məsələdir və indi siz onun fərqindəsiniz. Deyirsiniz ki, mən itirilmiş uşaqlığımı yaşayıram. Bəzi insanlar bunun fərqində deyil. Yəni, o, məsəl üçün, yaşamda belə bir qavram var ki, həmşə hər şey yaxşı olmamalıdır. Yəni, biz uşağı böyüdəndə, indi bu valideynlik təlimindən bura gəlin, pozitiv valideynlik. Yəni, biz uşağı xarici gerçəkliklə böyütməliyik. Məsəl üçün, onun özü bir yas yaradır. Uşağa deyirlər ki, hər şey yaxşıdır, dünya gözəldir, sən oxusan çox maddi vəziyyətin, hörmətin yaxşı olacaq. Gəlir onun dediklərini eləyir, xarici dünyaya çıxır, görür ki, yox, reallıq elə deyil. Ya da heç kim sənə pisliyə eləməyəcək, sən də eləmə, sən insanlarla mütləq həmişə yaxşı davran, yox demə, hamını razı sal. 18 yaşında instituta gedirik, görür ki, yox, elə bir dünya yoxdur. 18-ə məncə ehtiyac yoxdur, artıq məktəbdə anlayırlar. İndi biraz, biz uşaqlar deyiniz ki, bizim dövrün uşaqları deyil, amma yəni uşağı gerçəklikdə böyütmək lazımdır. Yəni yası niyə görə
bunu deyirik, danışırıq. Uşaq gerçəklikdə olmalıdır. Onun həyatındakı bir gerçəklik var. Elə deyilmi? O gerçəkliklə yaşayanda, o yası tutanda öz gələcək yaşamına sağlam davam edir. Yəni, həyat demək yas deməkdir zaten. Yəni, biz hər zaman valideynlərimizi bir yerdə itiririk, elə deyilmi? Elə adam var, onun valideyni sona qədər ondan qalacaq. Yəni, sağlıqlı yaşamdan danışıram. Ya da, nə bilim, gəncliyimiz gedir, yaşlanırıq. Bunun özü bir yas deyilmi? Niyə? Yeah, çünki əvvəlki deyil. Adam deyiləm. Kimsə belki, mən misal üçün çox normal yanaşıram, müdrik yanaşıram. Mən düşünürdüm ki... Müdrik yanaşma odur ki, yası tuta bilənlər müdrik yanaşır. Mən məsəl üçün öz aləmimdə, nə yalan deyim, düşünürdüm onu əvvəl ki, mən bu, deyək ki, 10 il sonranı travmatik qarşılayacam. Amma vallahi hiss edirəm ki, çox da rahat qarşılayıram. Çox rahat, çox... Haradasa bir... Barışıq. Bir neçə gün belə baxırsan, gedirsən, gedirsən... Nəsə belə ola bilər. Və sonra keçir, gedir. Həmişə cavan qala bilmərəm, axı, bu normaldır. Gündəmə qayıdaq, yəni dayanmadan plastik əməliyyat edən adamlar var. Bizdə birisi də bir xəstəyi var, bədən dismorfik pozuntusu. Yəni şəxs yaşlanmanın yasını tuta bilmir və bədəninə həddən artıq bizdə hər şeyin çoxu zərərdir. Yəni plastik müdaxilələrində bir limiti olmalıdır. Dayanmadan müdaxilədir, məsələn, ildə 8 dənə əməliyyata gedən adam. 8 dəfə narkoz alır. Hətta mən o gün bir qızdan söz eşitdim ki, mən artıq o narkozu almasam özümü narahat hissəyəm. Yaşlanmanın yasını tuta bilmir. Həmişə cavan qalacam deyir. Amma bu artıq kütləvi bir haldır. Hə, bizdə kütləvidir. Kütləvi və nəticəsi necə olur? Yəni, nəticəsi necə olur? Ölümcüldür yəni, ildə 8 dəfə, yəni planlı narkozu insan ala bilməz. Yəni, alarsan, yaşayarsan da problemi. Amma bədənlə necə bir münasibət var? Mən bir gənc qız tanıyıram, dedi ki, mən sadəcə düşünənə ki, mən yaşlanacam, mən ölürəm. Yəni, o dərəcədə, müdrik insan. Mən ürəyim dayanar ki, mən düşünəm ki, mən yaşlanacam. Yəni, o dərəcədə beyinlərə necə mənfi təsir göstərilir. Kapitalist dünyanın belə deyək də, o yeritməsidir, bir dayatmasıdır. İndi oradan bir uşağa dönəcək olsaq, yəni yaşa... Nasıl kapitalist, mən çox üzrəm, nasıl kapitalist, Avropada yoxdur elə şey. Amma siz gözəl olmalısınız. Avropada var bu dərəcədə plastik əməliyyatlar? Daim gözəl olmalısınız, yəni bu mesaj ötürülür də. Daim nəsə eləməlisən, hamını xoşuna gəlməlisən, hamını məmnun eləməlisən. Düzdür, insanın yaşla bərabər müəyyən plastik müdaxilələrə ehtiyacı var. Amma bu ildə 8-12 əməliyyat demək deyil. Ayda bir əməliyyata gedir. Və psixiatriya buna bir diaqnoz verir də, bədən dismorfik pozuntusu, bədəndən məmnun deyil. Zətən neynəsən, onu məmnun sala bilmirsən. Siz dediniz, insanın ehtiyacı var plastik əməliyyata? Təbii ki, planlı gedir. Yəni, onların? Bizim yox, o şəxsin. Hər insanın yox. Hər insanın yox. Kimdə ki, artıq... Elə bilim, deyirsiniz ki, hər insanın. Hər insanın yoxdur. Diaqnozdursa, hə, onlar. Yəni, insan nə bilim? Burnunu 10 dəfə əməliyyat elətdirə bilər. Elətdirən var. Var, var. Çünki o perfeksionistdir və o son, o gözəl nəticəyə gəlib çıxa bilmir onun fikrincə, onun fikrincə. İndi bu yasa biz yaşamın fərqli yerlərində toxunduq və o cümlədən də yenə də bəlkə mövzuya qayıdacaq olsaq, boşanma bir yas deməkdir. O uşağın o yası tutmağına, yaşına uyğun şəkildə kömək olunacaq. Və burada xüsusi eləməkləri olduğu bir şey yoxdur. Yəni, uşağım boşanmışam, həmən psixologa gedim, yox, ehtiyac yoxdur. Sadəcə duyğular danışılacaq, paylaşılacaq, uşaq öz hisslərini ifadə eləyəcəm. Sən nə hiss eləyirsən bizim ayrılmağımızdan bağlı belə bir cümlə demir, soruşmaq olar. Bizdə soruşan yoxdur. Hiss eləmə. Gedək velosiped sürək. Gedək Lego ilə oynaq. Gedək filan şey elə. O danışılacaq. Əgər uşaq bir yerdən sonra yası biz necə görürük? Yəni, bir ildən çox çəkibsə, məsələn, deyir ki, biz boşanandan sonra akademik performansı pisləşdi. Əvvəl ay last şeydi, indi üçün olur. Yəni, nə bilim, ortalaması düşdü aşağı. Onda artıq mütəxəssis müdaxiləsinə ehtiyac var. Ya da biz, doktor, bir ildə həkimlərdən çıxa bilmirik bu hadisədən sonra. Dayanmadan bədəninin bir yerində şikayət var. Bir gün qarnı ağrıyır, bir gün başı ağrıyır. Elə gedirik, bir şey çıxmır. Ya da ki, biz bu uşaq özünə və ətrafa zərər verir. Aqresiyası artıb. Yəni, uşaq özünə və ətrafa zərər verirsə, həyat fəaliyyəti pozulubsa, artıq burada bir mütəxəssis yardımına ehtiyac var, müdaxiləsində. Yox, normal axışda insanoğlu öz yasını tutur. Hətta biz buna bir il ərzində, böyük psixiatriyasında biz uşaqlara dərman vermirik, insanlara dərman vermirik yastadır deyil. Sən deyir ki, qanım qaradır, kefim yoxdur, amma işə də gedib gəlirəm. Deyirsən ki, atan neçə vaxt vəfat edib, deyir, 3 aydır, dərman vermirik. Ki, öz yasını tuta bilsin. Yəni, yasını tutan insanlar fərqi yoxdur. Yəni, siz uşaqlıqda yas tuta bilmiyorsun, böyüyəndə yas tuta bilmiyorsun.
böyüyəndə yas tuta bilmir və yas tutmamaq, travmatik yas odur ki, həyatı orada saxlayır. Belə yaşayır, danır, danışır, gülür. Məsələn, deyək ki, həyat yoldaşının yasını tuta bilməyən bir qadın, o 60-lı yaşlarda, bacısı oğlu ona zəng vurmayanda dönür, deyir ki, ərim ölüb ona görə zəng vurmursan. Yəni o cümlə o deməkdir ki, ərsizəm ona görə. Bu cümlə o deməkdir ki, mən ərimin yasını tutmamışam. Nə vaxt tutacaq, ondan sonra, o yasdan sonra, ya atam olsaydı belə olmaz, deyir. Davamlı gündəmdədir, yəni bir gün yox. Yox, kompleks deyil. Yəni, misal üçün, deyək ki, yolda gedirdi, maşını qəza elədi, düşdü. İnsanın da bir dəstəyə ihtiyacı var. Ya, bütün qanı qara, atam olsa indi belə olmaz. Atası 10 ildir. Atanın yası tutmayıb, atanın yeri istidir yəni orada. Yəni, enerji yatırımını atadan geri çəkməyib. Adi bir cümlədir, amma şəxs həyatdadır. Toya gedir, yasa gəlir, işə gedir. Amma yas tutulmuyor. Yaşam orada dayanıb. Ya da bir xatirəni yadına salan kimi dayanmadan ağlayır. Ya qaçır. Məsələn, bizdə xüsusilə yaslarda, yəni böyük adamların yaslarda məzər ziyarətləri olmur. Qaçır. Yəni, ora gedəndə pis olan. Pis olmalısın. Pis olacaqsan. Ki yaxşılaşasan. Yəni, yası tutaraq yaxşılaşa bilərik. Yasdan qaçırıq yox. O cümlədə məsələn, bizdə o rituallar var. Məsələn, ağı deyir, ağlayır deyək ki, yasda. Həm göz yaşı, həm də emosiyasını sözəlləşdirir. Nə deyir, deyək ki, deyir, ay, mənim sərv boylu atam. Öz duyğusunu dilə tökdü yəni. Sözəlləşdirdi kəlməni və o qadın, ya o kişi, ya o insan o yasdan sağlam çıxır. Amma məsələn, deyir ki, doktor, içimə attım, heç dinmədim, danışmadım, qorağı qarağın yola saldım, atam vəfat edib, mən 3 ildir vəfat edib. O gün bu gündür panik atam, mən düzəlmirəm. Nə qədər dərman versən keçmir. Çünki yas susulmuyub. Tutulmayan yas sizin bədəninizə bu və ya digər şəkildə geri qayıtacaq. Neyinməlidir? Önkür-önkür ağlamalıdır. Ağlasın. İstəyirsə ağlasın. Yəni, İstəmirsə bəs necə? Yəni orada biz emosiyanı təcrübə eləyə bilməyən bir topluluq. Emosiyanı təcrübə eləmək bacarıqlarımız çox aşağıdır. Yəni, məsəl üçün, xəstəxanada deyək ki, bir qadın ağlayır, oğlu qəza keçirir, bir reanimasiyada. Hamı yaxınlaşıb ona nə deyir? Ağlama. Ağlama. Qəbrim damır ağlama deyir, məsələn, Ramiz Rövşən. O yaxın günlərdə biz ondan gündür. Necə bir mədəniyyətdir? Yəni, ağlama. Ağlama aldı. Bəzən xeyli hallar olur ki, ağladığı təqdirdə belə yaş keçir, ömür ötür. Amma yenə də deyir ki, atam olsaydı belə olmazdı. Yetərincə ağlamayım. Hər insanın o bir şeyi var yəni. O bir il, xüsusilə ilk bir il, itkidən sonra, yas demeyim, itkidən sonra ilk bir illik period çox önəmli. İstəyir vəfat var, istəyir mənəvi bir itki var. Yəni, ölən yoxdur, amma itki var. O bir illik periodda, xüsusilə yas terapiyasında biz o duyğularını ifadə eləməyə imkan veririk. Məsələn, məzar ev tapışırıq olur, məzar ziyarətində. Getmir məzar. Niyə pis olacaq? Pis ol. Yəni, o əyrini keçəcəksən. İndi burada kağız qələm yoxdur. O belə bir period var. Yas ilişib qalanda, o zirvəyə qalxan yer. Orada çıxır, tik yapır və düşür aşağı. Yəni, o travmatik təcrübə unudulmur, xatirələşdirilir. Xatirə nədir? Biz onu yadımıza salırıq və pis oluruq. Biz yadımıza, məsələn, deyək ki, burada mən birini itirmişəm, yadıma salıram və artıq bugün sizlə quracağım diyaloğu qura bilmirəmsə, keyfiyyətli qura bilmirəmsə onu yadıma düşdüyünə görə, demək mən o yası tutmamışam. Doktor, bəs o deyirək ki, atam olsaydı belə olmazdı indi. Bunun davamı deyir bu arada. O bəyəm onun göstəricisi deyil ki, bu adam infantil deyirləri, infantildir də, yəni 40 yaşında kişi, amma uşaq kimidir də, hələ də. Tutalım, müstəqildir, olmayıbdır, ata görüb bütün işini bunun yerinə filan. Məhz buna görə, bu səbəb kimi bu ola bilməz? Tamam, tam razıyam. İnfantildirsə, 15 yaşında psixoloji inkişaf yaşını deyirsinizsə, məsələn, insanın egosu inkişaf edir, gəlişir bir yaşdan sonra və o yaşamda olan itkiləri daha sağlam qarşılayır. 15 yaşında ola bilər, sizlə razıyam, amma yas tutmağa daha çətin olacaq. Çünki onun dünyasında 40 yaşı olsa belə, 15 yaşında uşaqda atıya ehtiyacı var. Yəni, atıya hər zaman ehtiyacımız var, amma bizim yaşımız dəyişir. Deyim, ona görə də o atasının bu və digər şəkildə yasını tutmağa, hesablaşmalıdır. Məsələn, xüsusilə bizdə o hesablaşma mərhələsində problem var. Deyir, son istədiyi bir şey var idi, onu eləmədim. Deyək ki, atası vəfat eləmədən bir gün qabaq, oğluna zəng vurub, deyib, nəvələrimi gətir. Bu da deyib, işim var, papa filan, papası qəfə
deyək, infarktdan vəfat edib, qəfil ölüm, o hesablaşmada dayanır və yas hansı mərhələdə dayanırsa, o insanın yaşamı orada dayanır. Yəni, siz deyirsə, davam eləmir. Davam eləmir. Yəni, bütün asosiasiyalar itki üzərindədir. Yəni, bacı oğlu zəng vurmur, əri olsaydı belə olmazdı. Oğlu tərs söz deyir, bağlantı ərinədir. Nə bilim, qonşu gəlir ki, deyək ki, sən inəyin mənim sahəmə girib, deyir, ərim olsa belə deməzdi. Yəni, bu demək ki, yas susunur. Tutulmayan yas yaşamı orada saxlayır. Doktor, yəni, geriləmədir. Regresiya, buyurun. Boşanmalarla bağlı davam etsək. Ümumiyyətlə, fərq varmı qız uşaqları daha çox valideynlərin boşanmasını çətin keçirir və yaxud oğlan uşaqları? Belə bir fərq varmı? Yoxsa övlad-övlad fərq etməz. Hər ikisində də eyni cür təsir göstərir. Yas spesifik bir şeydir. Yəni, öznəl deyirik Türkçədə ona. Şəxsi özəldir. Yəni, bir ailədə ola bilsin ki, eyni yumurta əkizidir, qız oğlandı və ya qızdır. Yası fərqli qarşılayırlar. İtkini fərqli. Məsələn, uşaq var, durur, deyir ki, bu atam, anam ayrı yaşasaydı bundan yaxşı. Bir müddət ayrı yaşadılar, başım sakit. Yəni, o uşağın ana-atanın təzdən birləşməyə yası da var. Çünki bir stabil, pis, yaxşı həyatı var idi. İndi uşağa görə birləşiblər, əslində, evdə yenə dava qırğın davam edir. Ona görə yası biz necə qarşılayacaq, o şəxsi özəldir. Yəni, hər uşaq, eyni şey, digər uşaq deyir ki, yox, bir yerdə olsunlar, mənə problem yoxdur, başda vardır. Yəni, ayrı olanda biri üçün yazdı, birləşəndə digəri üçün yazdı. Biz onu deyə bilməliyik və oğlan qız arasında xüsusi bir ayrım yoxdur. Yəni, mütləq ki, qızlar daha yaxşı tutur filan. Təbii ki, indi bizim cəmiyyəti nəzərə alsaq ki, uşaq 12 yaşa qədər bildiyim qədər ana ilə qalır və atanı itirir. İndi o qızın dünyasında ata kimdir və onun qarşılığı necədir və onunla necə identifikasiya qurub o qız. Biz yəni, yas terapiyasında dönüb ora baxırıq. Yəni, onun dünyası. Məsələn, insan var, deyir ki, pişiyim ölüb, atam ölərsə bundan yaxşı idi. Pişik, daha deyil. Biz ona güldə bilmərik ki, sənə pişiyin ölüb. Onun dünyasında pişiyin böyük bir dəyər var. Yəni, itirilən obyekt, onun, itirilən obyektin qarşılığı nədir onun dünyasında? Ona baxacaq. Amma belə biz birə bir deyək. Ya da deyirlər ki, ailələrdə belə şey var. Yə, bu, bəlacı uşağın vecinə deyil, ya, bu şey. Heç vecinə deyil. Ay, nətər vecinə? Vecinə deyil. Sadəcə o, onu başqa cür dəyişdirir. Başqa cür münasibət. Birinin deyir qanı, əslində biz sevinirik ki, birinin qanı qaradır. Yastadır. Digəri yasta deyil yəni. O yası gec tərəf. Yəni, yas bilirsiniz necədir? Deyək ki, qızdır, atası, anası boşandı filan, yası tutmadı. Gələcək ilişkiləri sağlam olmur münasibətdə. Yası burada görə bilərsiniz. Sağlam şəxsən şey qura bilmir və ya sağlam münasibət qura bilmir. Sağlam insanlarla münasibətin içində ola bilmir. Yəni, onun dünyasında ata ilə hesablaşmayıb. Biz onu birə-bir görmürük. Yəni, oturacaq, ağlayacaq, sızlayacaq. Yəni, münasibətlər pozulmağa başlayır tutulmayan yaslardan sonra. Məsələn, nə olur? Başqa şəkildəyim yasın. Yəni, oğlu vəfat elədi. 10 ildir, 20 ildir toya getməyən anılar var. Yas tutulmuyor. Münasibətlər başlayır pozulmağa. Yəni, bu şəkildə də görə bilərsiniz, uşağın dünyasında başqa şəkildə görə bilərsiniz. Yəni, tutulmayan yas yaşamı orada saxlayır dediyim kimi və orada dayanıb onun həyatı. Amma biz əksinə deyirik ki, o adam yas saxlayır. Bir il. Belə deyilir. Sağlam yasın müddəti bir il. Bir ildən sonra insan normal yaşama qayıtmalıdır. O acı ağrını unutmayacaq heç vaxt. Amma o xatirələşmək nə deməkdir? Atası deyək ki, əllərində ölüb. Ola bilər də belə şey yəni. Qəfil ölümdə o xatirəni xatırlayacaq, pis olacaq. Onu xatırlayanda yaşamı pozulmayacaq. Bu deməkdir ki, travmatik təcrübə xatirələşib. Xatirələşməyibsə, aktiv də onun beynində o faza. Yəni, orada bütün yaşamı o münasibət üzərinə şey olur. Tamam? Məsələn, işə gedir, xəstəyə baxa bilmir. Hesablaşmıb. O cümlədən dediyim kimi, uşağa gələcək olsaq, valideynlər, dediyim kimi, yəni, bu, yenə toparlayayım, bəlkə dəfələrlə dedim. Yəni, xüsusi bir şey eləməklərinə ehtiyac yox. Emosiyaları ifadə eləsinlər, uşaqlarına reallığı desinlər və uşağın yas tutmağına imkan versinlər. Hətta bizdə nənə-baba da müdaxilə edir. Yəni, deyək ki, 3 dənə qızı var nənə-babanın, birinin uşağı ayrılıb. O uşağa çox yatırım başlayır. Aman Allah, uşaq orada təkdirsə, təkdir. Onun reallığı var. Onu kompensasiya eləmə. Reallıqla yaşamağı öyrət.
Doktor, sən sual ver. Yox, sadəcə oğlanız ayrımın dedi. Hə, ayrımın dedi. Yəni düzgün kommunikasiya eləmək lazımdır uşağa. Hı. Yəni onun keçirdiyi prosesləri düzgün şəkildə yaşamağına icazə vermək lazımdır. Hı. Yəni hansı nə iləsə onun başını qatıb da bu proseslər daha yüngül keçirilməsinə gərək yoxdur. Yəni ümumiləşdirsək belə bir nəticəyə gəlmək olar. Yastan qaçaraq qurtula bilməyəcəksiniz. Yəni yastan qısa vadədə çıxış yoxdur. O cümlədən evlilikləri də belədir. Yəni evlənib bitirir. Bir gün sonra nikaha gir, bir dəqiqə deyən, yəni sən 15 illik həyat yoldaşından boşanmışsan yəni. O yası tut, səhərsi gün nikaha girmə. Ondan sonra girir yenə eyni şey. İkinci, üçüncü, dördüncü, beşinci, altıncı evlilikdir. Yəni, qabağıma eyni cür adam çıxır, xeyr, eyni cür adam çıxmır qabağına. Sən özündə problem var. Yəni, bir, iki, üç, beş, nə oldu yəni? Ona görə yas belə bir şeydir. Yəni, yaşamda tutulmayan yas ciddi bir sınırdır yəni. Sən soruşmaq istəyən nəsə özü mən verin. Yox, buyur. Bir neçə gün bundan əvvəl biz qızlarla danışırdıq. Belə bir cədvəl də var idi. Bizim sosial media bölümümüz var, orada danışırdıq bu haqda. Deməli, 2023-cü ilin son nəticələri də, yəni, ən çox boşanmalar, boşanma reytingi, belə deyək, hansı ölkələrdə necədir? Biz şoka düşdük, misal üçün, ən yüksək nəticə Portuqaliyadadır. 96% təsəvvür edirsiniz, 96% bu çox, çox böyük bir rəqəmdir, da? Yəni boşanmaların sayı. Ən kiçik Hindistanda, biz də bunu milli ədət-ənənələrlə bağladıq, filan belə cəmiyyət filan. Tacikistan var idi orada, eyni məsələdir, da? Misal üçün, Tacikistan olsun, Türkmənistan olsun, bunlar belə. Və Amerika, Birləşmiş Krallıq, Cənubi Koreya, bunlar haradasa ortadaydılar. Yaponiyada ən az olandı, çünki Yaponiyada da yenə də baxmayaraq ki, yüksək texnologiya var, amma patriarxat hələ də mövcuddur filan belə. İmperatorluqlu da. Hə, ona görə, yəni, bütün bunlar hamısı məntiqlidir. Siz bayaq qeyd elədiniz ki, Azərbaycanda da həddin artıq çoxdur boşanmaların sayı və getdikcə artır. Biz bunu statistikasız da özümüz tanış-tanışdan, qohumdan filan bilirik, qonşudan filan görürük. Sizcə bir psixoterapevt kimi deyə bilər misiniz? Bu, ümumiyyətlə, deyə bilməliyik də ki, bu normal haldır. Yox. Niyə baş verir? Ailə institutu həqiqətən mi dəyişməlidir, dəyişməməlidir? Və iki fikir var. Deyirlər ki, boşanmasınlar, çünki uşağa görə dözsünlər, uşağa çox pis təsir edir. Kimsə də deyir ki, uşağı düşünmə, çünki uşaq onsuz da böyüyəndə sənə təşəkkür etməyəcək buna görə. Özünü düşün, öz həyatını düşün, boşan. Nə etmək lazımdır? Birinci, belə boşanmaların təməli evlilikdə atılır bizim mədəniyyətdə. Çünki bizim mədəniyyətdə birgə yaşayışa izin verilmir. Və problem harada başlayır? Yəni, bu cümləni tez-tez deyirəm. İki dənə çətin iş var bu dünyada. Biri bir insanla bir ömür boyu bir evin içində yaşamaqdır. İkincisi, bir uşağı böyüdüb ortaya çıxartmaq. Yəni, biz evlənmədən əvvəl birinci gözünü açıb yaxşı-yaxşı o şəxsə baxmalıdır. Çünki bağlılıqda çox bizdə asıllıq yaranır. Və biz asılı olduğumuz şəxsin heç bir neqativini görmürük. Sən evlənəndən sonra deyir ki, oğlan narkomaq idi. Amma sənin yanında sevgili olanda nəşə çəkirdi. Gözün görmüyor. Yaxşı baxmamısın. Ya da deyir ki, iddia belə, qız pozğunuydu. Yəni, bir gündə olmadı da bu şey, elə deyim. Yəni, sən özündə heç kimi çıxıb heç vaxt demir ki, məndə problem var idi, ayrıldıq. Günahkar başqasın, qayından dağıt deyibiz. Sənin evin sağlam deyil. İkinizdən biriniz normal deyilsiniz ki, evi qıraqdan dağıdırlar. Yəni, özümüzdə olanı görə bilmirik. İkincisi, evlənəndə ortaq iş dünya formalaşdırmalıdır iki şəxs. Yəni, evlilik birliyinlə, sən deyir ki, çox yaxşı dost duyduq, biz qohum olandan sonra düşmən olduq. Çünki artıq şərtlər dəyişdi. Üçüncü məsələ, bu erkən boşanmalarınız problemlərinin başında gəlir cinsəllik problemləri. Yəni, ereksiya, vaginizm və bu qısa vadəli problemlərimizdir. Bir də kök ailədən qopa bilməmək. Yəni, biz ekonomik azadlıqla ruhsal azadlığı qarışdırmamalıyıq. Ekonomik kifayət qədər azad olub, ruhsal azad olmayan, mamasının sözü ilə WhatsApp statusu paylaşan oğlanların sayı az deyil. Adam ayda 5 rəqəmli maaş alır. Çox dəyərli insandır, çox tərbiyəli insandır, çox dəyərli mütəxəssisdir, ölkə əhəmiyyətli adamdır. Amma yenə də? Mamanın şeyindən qopmayıb. Yəni, ekonomik azaddır,
savadlıdır, mədənidir, nə istəyirsən? Yəni bir ekonomik azad olmasa valideynin asılısı bunu heç olmasa başa düşmək olur. Bəlkə razıyam. Asılacaq var, istər istəməz. Evlilik birliyində toyda necədir? Çay pulu kim verirsə onun oynadığı mahnını axıra kimi. Məsələn, adam toyun sonuna qədər hər mahnı üçün 100 manat ödəsa, biz bütün toyu onun üçün dediyi mahnıları oynayacaq. Evlilik birliyi də budur. Belə deyil. Evlilik birliyi də budur. Həm ekonomik azadlığın qazanmalısın, həm də ruhsal azadlıq. Hətta ruhsal azadlıq ekonomik azadlıqdan daha vacib. Daha vacib. Məsələn, bir avtonomiya. Məsələn, deyir ki, ayrı yaşlılar, lap. Mamamdan deyir, zəng vur, mamamdan icazə. Mamamdan icazə alamıyor, sən artıq bir ailə strukturusun. Mamama xəbər verə bilərsən ki, biz filan yerdəyik. Mamamdan icazə almaqla mamama xəbər vermək başqadır. Xəbər verir, məlumatlandırmaq. Məlumat vermək ki, da mən bugün axşam deyək ki, teatra gedəcəm, həyat yoldaşıma. Hə. Amma mamamdan icazə al nə deməkdir? Neçə yaşda uşaq icazə almalı? Yəni, avtonomiya qazanmayıb, kök ailədən qopmayıb, daha doğrusu kök ailədə bundan, birisi kök ailə ilə münasibətlərin yəni gətirici tərəfləri də var. Bizdə necədir? Kök ailədən qopmaq istəyəndə deyir ki, onda mən sənə ayda 2-3 min verməyəcəm. Ona görə də sənin maliyyə azadlığın da olmalıdır. Həm maliyyə azadlığı, həm ruhsal. Amma ruhsal azadlıq hətta elə bir şeydir ki, yəni zətən ruhsal azad insan maliyyə olaraq azadlığını qazana bilir. Qazana bilmir. Burada kişiləri qınayırıq, qadınlarda bu vəziyyət çoxdur. Yəni maması ilə hər şeyi məsləhətləşir, mamasını şey. Alır. Yəni ailədən bu arada bunu deyim, yəni cəmiyyət bu sözləri səhv qarşılamasın. Təbii ki, kök ailənin müdrikliyinə biz müraciət eləməliyik. Amma ehtiyac olanda. Tamam? Kök ailə başa düşməlidir ki, bu yeni bir strukturdur. Bizdə bir o yayılmacı şey var. Yəni uşağın nəvənin hansı özəl məktəbə gedəcəyini baba təyin edir. Çünki mahnı onundur yəni. Orkestrdə mahnı o sifariş verir. Buyur, istəmirsən dövlətə geçsin ya da X özəl məktəbinə geçsin, onda mahnını sən çalmalısın. Ona görə də o iki azadlığı bir yerdə qazanan çox az insan var. Bu da ya da biri qazanıb, digəri qazanmayıb. Bu və ya digər şəkildə problem yaradır. Üçüncü məsələ evlilik dinamikasında başlayırlar ki, bax sanki qadın kişinin anasıdır. Uşaq saxlayır elə bil yanında. Yəni, uşaqla maraqlanıqda yemək yedin, yemədin, yəni, nə yedin. Ya da oğlan tərsinə atasıdır, bu da olmayacaq. Yəni, partnyor demək bərabər insan deməkdir. Dördüncü məsələ, cinsəlik məsələlərində flörtü saxlaya bilmirlər, həyəcanı. Həyəcanı saxlaya bilmirlər. Yəni, evliliyin başında hər şey güllük gülüstü. İndi nə oldu? Qığılcım məsələsi. Qığılcımsa. Yəni bu bütün bunları eləmək olur da çətindir ki, hansı bir ölür bir dənə güvə qalır. Təşəkkür edirəm. Ümumiyyətlə mövzu çox geniş mövzudur. Dərinə getdikcə daha da dərinləşir. Boşanmanın uşaqlara təsirinə biz bugün danışdıq və çalışdıq ki, müəyyən mənada suallarımıza bir cavab tapaq. Uşaqların ümumiyyətlə tək valideynli ailələrdə onların psixologiyasını necə təsir göstərir bu boşanma və s. Bu mövzunu biz psixoterapevt Elmir Təhməzovla müzakirə etdik. Təşəkkür edirik sizə. Çox sağ olun. Çox sağ olun. Maraqlı insansınız. Çox. Çox təşəkkür edirik. Sizə işlərinizə uğurlar arzu edirik və biz tamaşaçılarımızdan qısa araya ayrılırıq. Birazdan buradayıq. Diktaban davam edir. Ümumiyyətlə, mövzumuz bugün o qədər dərin və geniş idi ki, bununla bağlı sual da qoymaq lazımdır ki, ümumiyyətlə, boşanma məsələlərində uşaqları necə danışırlar, valideynlər necə kommunikasiya edirlər, onların da metodları maraqlıdır. Yəni, bir valideyn uşağına bunu necə kommunikasiya edir. Günün sualı olaraq da vermək olar bunu. Hmm. Bəlkə kimsə deyir ki, mən onu əyləncəli yerlərə aparıram, bəlkə kimsə deyir ki, mən onu xaricə aparıram və s. və ilaxır. Amma bugün biz günün sualında başqa bir sual vermişik. İntiki zamanda hansı peşəni seçmək lazımdır ki, həm qazancı yaxşı olsun, həm də nüfuzu. Bu sual, bu sözü qorxa-qorxa dedin nüfus sözünü. İlahə mənə görəsən nə deyəcək. Müxtəlif variantlarımız var burada.
və variantlar, variant deyəndə biz variant vermədik. Biz sizdən xahiş etdik ki, siz özünüz yazasınız ki, hansı peşə ilə məşğul olmaq daha nüfuzludur, daha yaxşı qazançlı ola bilər. İnsanların yazdıqları variantlar. Bəli, tamaşaçılarımızın yazdıqları. Bəli. Və burada, məsəl üçün, biz görsək oxuyardıq, amma görmürüksə oxuya bilərik buradan. Bilsəniz, bizimlə də paylaşın. Belə bir variantlar, misal üçün. Hı-hı, bilsəniz, bizimlə də paylaşın. Ökülə deyə yazıblar. Daha sonra yazır ki, elə bir ixtisas seçmək lazımdır ki, dünyanı, həyatı, insanın dünyaya niyə gəldiyini sənə sual versin. Sual versin? Nətə? Sual versin. Bəlkə... Elə bir ixtisas seçmək lazımdır ki, dünyanı, həyatı, insanın dünyaya niyə gəldiyini sənə sual versin. O hansı psixoloq yəqin olmaq lazımdır. Versin. Və yaxud da ki, tapılsın onda cavabı. Hə, anlamını başa dünyanın həyatı mənasını göstərsin. Niyə lazımdır ki, bunu bilmək ümumiyyətlə? Yaşayırıq da. Yaşayırıq da. Həyatdır. Elə bir ixtisas seçmək, loxudur, daha sonra varsa onu da göstərək. Diş həkimi. Diş həkimi. Diş həkimi yeri gəlmişkən, qızlar, çox tələbatlı peşədir, xüsusilə xaricdə. Yəni, doğrudur. Xaricdə diş həkimlərin həm çox bahalıdır. Yəni, mən nə qədər mənim xaricdə yaşayan tanışlarım var ki, məhz dişlərini düzəltdirmək üçün Azərbaycana gəlirlər. Həm Azərbaycana gəlirlər. Çünki həm qovularım hansı bura gəldi. Hə, həkimlər diləbəşir, həkimlər var. Bizim çox gözəl mütəxəssislərimiz var. Bəli, mütəxəssislərimiz var. Çox gözəl diş həkimlərimiz var. Bəli, bəli. Hə, və qiymətlər də deyirlər ki, onlarla müqayisədə çox yaxşıdır. Çox, çox, çox münasibdir. Belə şeylər çox deməyin, xahiş edirəm. Təşəkkürlərin dəyişir. Çox gedərlər bizə. Yox, qiymətləri bağlaşdırırlar. Həm də bilirsiniz necədir? Xaricdə sığorta ilə getdiklərinə görə bir həkimin yanına düşmək üçün 2 ay, 3 ay əvvəldən yazılmalısan, o da çox çətin məsələdir. Bizdə isə həkimə zəng edirsən axşamdan. Doktor, gəlmək istəyirəm 5-ci gün. Hə, yaxşı, baxırlar, yer olmasa da sənə yer edəcəklər. Yəni, bu dərəcədə yaxşı bir kommunikasiya qoyulur. Bizə nə deyirlər? Arada səni salarım. Arada salarım. Bir şey fikirləşərik, sən gəl. Növbəyə salarım. Sosial mediadan. Onu saçı salarım da deyirlər. Ümumiyyətlə, o xidmət sahələrində çox deyilir və mən onu çox sevirəm. Bəli. Hə, o ünsiyyət var, elə bil, kontakt var insanlarla. Aha. Sosial mediada keçək, orada görək nə var, nə yox. Burada... Əslində, burada bizim bir çox variantlarımız var. Biz niyə axıra kimi oxunmadıq onları? Sonra oxuyacaq. Hə, yaxşı. Əgər elədirsə, bizim redaktorlarla əlaqə saxlayırıq. Elədirsə, bəli, okey, olsun. Onda keçək sosial mediaya. Eləmi? Olsun sosial media. Sosial mediada mən bir qatarı gördüm və mən şəxsən mən biləm ki, kamera istəməz. O yəqin ki, elə qatarda getsin. Amma mən çox istəyərdim. Baxmayaraq ki, çox danışıram, buna fikir verməyin. Mən əslində daxildən introvertəm. Tək qalmağa sevən adamım, sözün yaxşı mənasında. Facebookda gördüm mən bunu. İrin adlı bir xanım şəkil yerləşdiribdi. Deyir ki, gələcəyim layihəsidir bu. Dahi bir ideyadır. Bir elektriçkanın, bir qatarın vaqonudur bu. Yox, pis deyil, istəyərəm. Çünki iki tərəfdən də sən görüntünü izləyirsən. Bəzi hallarda mən düşünürəm ki, haqsızlıqdır kim ki kənarlarda oturur. Yox, amma ünsiyyət yoxdur da, ünsiyyət sıfır. Amma bilsən, təbiət də gözəldir, sağ-sol yaşıllıqdır deyə. Çox gözəldir, çox istəyərəm. Yandakı nə ünsiyyət qurabı? Yəni, sən orada, özə fikir verin, maskadır. Maska, hə, hə, hə. Qadın da maskadadır. Burada kim söhbət eləmir, hər kəs oturub, kimsə kitabı da oxuyur, amma o yaxşılığa baxırlar. Möhtəşəmdir də. Məncə əladır. Avtobusda filan insanlar oturur, bir-birərinə belə baxırlar. Və niyə də? Göz-gözə gəlməlisə sən o adamdan. Özə bəzən çox uzananda sən məcburi belə eləyirsən, məsəl üçün mən elə eləyirəm. Niyə belə eləməliyəm? Çox uzanır, söz yoxdur və qatıqları baxırsın, sən baxırsan. Hə, doğrudan. Doğru əladır, sakitcə. Özdə, bir də nəyə gözəldir? Üstü də açıqdır. Yəni, oralar da pəncərədir. Sən səmanı da görürsən istədiyin zamanda. Amma bir tərəfdə ağaclar da, digər tərəfdə biraz... Hə, biraz, o tərəfdə mən də bir ağaqmadım. Hardan keçdiyin önəmdir. Oradan yer tapsan, oturursan. Qəşəyindir. Yox, çox qəşəyindir. Möhtəşəmdir, əladır. Və ara ortada da göründəcə əməli başda geniş yer var ki, geniş yer qalır. Keçib oturasan. Doğrudur. Yəni, yuxarıda çantanı qoymağa yer yoxdur. Çünki yuxarı açıqdır. Hə, ona görə. Yəqin ki, aşağıda arası ayağın altına qoyursan. Əladır, çox, çox qəşəyindir, mən çox sevdim. Mən də bəyəndim. Təşdiqlədik, bəyəndik, düzəldin. Düzəldin bizim üçün avtobustan bir dənə. Taksidən çox istifadə edirsinizsə, burada bir şəkil paylaşılıb, hansısa taksilərin birindədir və yazılıb ki, manatlıq taksidən milyonluq addım.
Və onun üzərində oturacağın üzərində səndən öncəki, yəni sənin qarşında olan oturacağa belə bir yazı yapışdırılıb ki, 10 dəqiqəlik yolda oxuyacağın 10 cümlə getdiyin ünvanına dair fikirlərin tamamilə dəyişə bilər. Belə bir başlıqla paylaşılır. Biz evdə bunu oxumuşduq. Ola bilər. Telefondan çıx və kitab oxu. 10 dəqiqəlik yolda kitabdan oxuyacağın 10 cümlə getdiyin ünvana dair fikirlərin tamamilə dəyişə bilər. Amma çox qəşəngdir. Sürücü kitabları da arxa oturacağın cibinə kitablar da qoyub. Yəni təkcə mən şəkildə görəndə ancaq yazını gördüm. Kitabları görmədim. Yəni bu təkcə yazı ilə bitmir də, səni orada variant da verir. Kitab verir ki, ola bilər. Kitabın yoxdur üstündə, amma buradan oxuyub bir 10 cümlə, 20 cümlə bir şeylər oxuya bilərsən və sənin həyatında çox dəyişikliklər edə bilər hətta. Və burada Nəsiminin adını gördüm mən. Hə. Bəli, Nəsimli. Mətndə ağıl öyrətmək yoxdur, eləmi? Yox. Nəyisə səni cəlb, belə də, təkan verməkdir. Daha doğrusu, belə də, səni məcbur etmək kimi bir şey yoxdur, elə orada mətndə. Yox, sadəcə səni təkib edək. Yox, heç yoxdur. Seçim verir də sənə, istəyirsən, soxu. Heç istəmir. Sadəcə seçimdir. Çünki, məsəl üçün, ola bilər, ağıl öyrətmirsən. Hə, taksiyə minmişsən, düşün, ay da, kitabım qaldı evdə, olsaydı yolda kitab oxuyardım düşünürsənsə, məsələn, çünki kitab sənin qarşısındadır, sən götürüb oradan bir 10 cümlə oxuya bilərsən, məsələn. Amma düzün desəm, taksidə kitab oxumaq nə qədər yaxşıdır göz üçün? Göz üçün ziyan. O da özü də bir... Telefona baxmaq da. Telefona baxmaq göz üçün nə qədər ziyandır. Hə, o da var, maşın istərsən, məsələn, silkələnir və o qədər də yaxşı olmadığını deyilər. Amma İki cümlə, nəsə, birdən o sənə sonra edir lazım oldu. Bəli, doğrudur. Hər halda çox gözəl bir ideyadır. Ümumiyyətlə, harada kitab varsa alqışlanır. Doğrudur. Ürəyə açılır. Burada bu nədə dələ üçün ev düzəldirlər burada, yoxsa nədə qızlar, siz daha yaxşı bilərsiniz, dələ. Sonra da dələ gəlir orada, belə onun üçün piroqu var orada, nəyi var orada. Hə, burada biri dələ üçün ev düzəldir. Ev düzəldir. Amma evi burada biraz rəyləyib, bu tərəfdə heç rəyləməyib. Onu biraz anlamadım. Siz bir danışın, bir bölüşün görək. Burada əsas nədir məğzi? Ev deyil bu. Çəkil buradadır. Bu ev deyil. Ekrandadır. Ev deyil. Bu oturacaqdır. Masa. Yox, masa. İki tərəfdən skamiyadır. Oturacaqdır. Şey eləyib, rəyləyib, amma sonra o tərəfdə artıq rəylənməmişdir. Mən nəyə görürsə fikrim orada qaldı. Və dələ oturub, orada o dayanır belə. Bir qəçönbər belə bir dayanır. Və yeməyini yiyir də. Orada nədir, fındıqdır, qozdur, mən nəsə də. Kek fason bir şeydir, nədirsə. Onu yiyir. Və ingilis dilində, deməli, bunu dərc eləyən xanım yazıb ki, bundan istəyirəm. İndi mən bilmirəm. Dələni istəyir. Yoxsa öz bağına o masa ilə oturacaqlar istəyir. Mənə elə gəlir ki, o dələ ilə o masanı istəyir. İkisini birlikdə. Hə, çünki dələ ayrılıqda ağacda onstolar görürlər onu bütün parklarda. Belə skamyalar da heç də təəccübləndirmir. Mənə elə gəlir ki, məhz o görüntünü istəyir ki, onun bağında olsun. Açım alanındaydı yoxsa... Olmasın, bu olsun da idi, dedi. Bunların dedi, ikisində. İkisində. Olmasın, bu olsun. Olmasın, bu olsun. İkisində, dələni də. Amma çox qəşəng fikirləşiblər. Dələlər üçün müxtəlif zooparklarda görmüşəm, bir dəfə də biz paylaşmışdıq, evlər düzəldirlər. Onlar o qədər belə düzəldilmiş evə rahatlıq gətirirlər və sanki ona uyğunlaşırlar. Belə masa düzəldirsən, gəlib oturacaq. Başqa cür düzəldirsən, gəlib ona uyğun əyləşəcək orada. Yəni, çox rahat bir heyvandılar onlar. Nə düzəldirsən, ona uyğunlaşıb orada üçün yaşayacaq. Bu, belə bir heyvandır. Qızlar, əslində çox səhv elədim. Sosial mediada bir şey, niyə görə mən onu nadir halda paylaşıram deyə ağılıma gəlmədi ki, onu paylaşıram. Bu görüntünü gördüm. İngiltərədə bir kişi, neyinib, düzdür, görüntü yoxdur deyə sadəcə ora qısa danışa biləcəm. Bunu tapsam, ataram sabah qrupa, indi orada belə... Təsadüfən qarşıma çıxmışdı yəni. Hə, qarşıma təsadüfən çıxmışdı. Demək, orada kişinin çox tüklü bir pişiyi var və o çox maraqlı bir üsul tapıb. Neyir? O pişiyin tüklərini darıyır. Ondan sonra qəfəs kimi bir yuva düzəldib, onun içində yığır o tükləri və asır. Asır nəyə görə? Quşlar o tüklərdən qopardıb öz balalarına yuva düzəldirlər. Deyir ki, mən artıq zibilə atmıram o tükləri, onun daha yaxşı emal olunmasını təmin edirəm də. Və quşları da sonra göstərirlər kənardan, gəlirlər onları bir-bir. Hətta quş yuvalarını, nəzər salmış açıqası, belə quş yuvası olur, hərdən yerə düşür, payızda filan. Əlmə mən olub ki, götürmüşəm, onun içində hər şey olur. Qazet parçası olur, nə saç olur, nə tapırlarsa onu...
hörürlər də sanki öz yuvalarına. Və doğrudan da ağlabatan fikirdir. Yəni, tüklüb üçün ki, belə bir səbət kimi bir şey asıb yuxarıdan. Mən əgər quş onu bilsə nə üçün eləyir? Aha. Adətən pişik quşu tutur. İndi acığın çıxır. Quş pişiyin tükünü götürür, gətirir və forslanır balaların yanındakı. Doğrudur. Gəl, tükünü çıxartmışam onu. Tükünü qopardım, gətirmişəm. Avtoritet olur. Hə, doğrudur, doğrudur. Bəli, maraqlıdır yenə də. Sonra, deməli, burada... Burada deməli nə var? Bir də burada bir qəribə əşya haqqında Albert eyni şeydi paylaşıb və yazıb ki, ilk dəfə 18-ci əsrdə tapılan bu əşyaya Dodecahedron, yəqin ki, düz oxudum, oxumadım isə üzrlü hesab edin, adı belədir və dünyada indiyə qədər 130 ədəd tapılıb qədim Roma imperiyası ərazisində. Heç bir tarixi mənbədə bunun nə olduğu yazılmayıb. Tapılan bütün Dodecahedronlar Şimali Avropada, Fransada, Almaniyada, Macaristanda və Britaniyada tapılıb. Maraqlıdır ki, İtaliyada heç bir dənəsi də tapılmayıb. Həmin qəribə əşyaların təxminən 1700, həmin şəkildə gördüyümüz əşyadan danışıram mən, 1700-1800 yaşı var və 12 üzlüdür. Ölçüləri 4-11 cm arasında dəyişir, misdəndir, üstündəki hər dairənin diametri fərqlidir. Bu əşya öz sirrini hələ də qoruyub saxlayır. Onu tam olaraq nə olduğu bilinmir. Və sual verir ki, sizcə nə üçündür? Və mən də bunu gördüm dünən sosial mediada Albert eyni şeydini izləyirəm mən. Mənə də maraqlı gəldi ki, nə ola bilər, bu hardan gələ bilər? Bir də niyə görə orada məlumat, məhz İtaliyada tapılmayıb? Axı, bütün Avropa ölkələri orada deyil ki, deyəsən ki, yalnız İtaliyada tapılmayıb bu. Çünki deyir ki, qədim Roma imperiyası ərazisində tapılıb. Dünyada indiyə qədər 130 ədəd tapılıb, hamısı qədim Roma imperiyası ərazisindədir. Amma İtaliyanın özündə, indiki müasirdə orada tapılmadığını deyirlər. Bu da maraqlı bir əşyadır. Bəlkə də yad planetlər gətirib bunu bilmək olmaz. Bəlkə də süni yaradılan bir mif, bir hadisə də atılıb müxtəlif yerlərə ki, biz düşünək. Mən bilmərəm, arkeologlardan soruşmaq lazımdır mütləq. Çox maraqlı sənətdir peşədə, hə? Arkeolog? Hə, maraqlıdır. Tarixə lap maraqlı gəlirdi. O arxeoloji qazıntılar, o da bizə niyə, mistik gəlirdi lap çox belə. Elə bildin ki, arxeoloji qazıntılarda mütləqdir ki, mistik bir şeylər öyrənəcəksən. Daha romantik, daha maraqlı gəlirdi. Yədə və nə isə tapanda, kəşf edəndə deyilsin. Sən kəşf edirsən onu. Çox maraqlıdır. Bu gün axşam da maraqlı olacaq İctimai televiziyada. Bugün axı həftənin ikinci günüdür və ayın 7-sidir, elə mi? Bəli. Əvvəllər mənim üçün ayın 7-si. Radionun icad olunduğu gün kimi idi, Popov icad edibdir. Amma indi artıq görürsün, neçə ildir ki, televiziyadayım, unutmuşam ki, mayın 7-si bununla bağlıdır. Bugünkü gün bizdə nə ilə bağlıdır? Avrovision müsabiqəsi ilə. Bugün İsveçdə, Malmö şəhərində keçiriləcək, daha doğrusu birinci yarım final bugün baş verəcək. Və bizim Nurlana da oradadır. Nurlana şəhr eləyəcək. Axşam saat 11-də, səhv etmirəmsə, 11-də biz deməli baxacaq ictimai televiziyada. Mütləq şəkildə izləyək, fəxri ilə ilkin çıxış eləyəcəklər, əsas fəxri ifa eləyir. İlkin isə muğam hissəsini yaradacaq, belə deyə bilərik. Uğurlar bizim oğlanlarımıza. Ondan qabaq isə təbii ki, hər zaman olduğu kimi müzakirəsi olacaq canlı studiyada eferdə. O da sabaha saxlamayaq, tokuşu olsun da, haricə bir saat ondan əvvəl. Yəni, bu axşam ictimai televiziyayla birlikdə baxırıq. Mənə təbii ki, fəxri ilə İlkin də çox maraqlı gəlir, təbii ki. Amma mənə həmçin Nurlananın şəhər eləməsi də maraqlı gəlir. Qulaq asacam, oturub baxacam, qulaq asacam. Əlbəttə, adam belə həvəs onu gözləyir. Və yəni, belə uğurlar. Uğurlar arzu edirik. Uğurlar arzu edirik Nurlanaya da, bizim komandaya da, yəni bizim iştirakçılara da, təmsilçilərə də. Görək, ümumiyyətlə, bu həftə ərzində bizi hansı sevincli xəbərlər gözləyəcək? Çünki həftə ərzində artıq biz Avroviziya mahnı müsabiqəsinin qalibini biləcəyik, tanıyacaq artıq. Bugün keçsək, yəni bugün biz keçsək, bir də növbəti ikinci yarım final 9-u olacaq. Təbii ki, orada biz yoxuq. 11-i. Artıq 11-i şəmbə günü finalda. Hə, indi isə keçirik Gözəlik 10-dur rubrikasına. Burada isə biz danışacaq. Dəri çantalardan. Tək bizim xanımların götürdüyü çantalar deyil, bura başqa çantalar da daxildir. Gəlin görə Ruhiyyə nələrdən danışacaq. Çantalar qadın geyiminin əsas atributu hesab edilir. Hətta qadını çantası təsəvvür etmək çox çətindir. Çanta sahibəsi haqqında çox şey deyə bilər.
Böyük çanta sahibəsinin işgüzarlığından, kiçik və bir o qədər zərif çantalar isə hər işdə səliqəli olmasından xəbər verir. Son bir neçə mövsümdə kiçik çantalar daha çox dəbdədir. Qadın çanta dizaynerləri olduqca zərif çanta modelləri təqdim edirlər. Elə sujetimizin qəhrəmanı da 9 yaşından etibarən dəri çantalar tikir. Öz brendini yaradan Orxan Türkiyədə türk dili ədəbiyyatı üzrə təhsil alsa da əsas peşəsi çanta tikməkdir. Mən 10 ildir bu iş içindəyəm. Özüm 8-9 yaşımda mən bu işə yönəldim. Çünki mən sağ olsun atam, yəni bu işdə mənə dəstək oldu. Nə məktəb var bizdə, nə universitet var deyə, yəni belə bir şey yoxdur. Mən özüm bunu yavaş-yavaş özüm formalaşdırdım. Qadınlar üçün ən çox da incə çantalardır, xırda bir çantalar. Çünki bu günkü də böyük çantalar bir dəqiqə indi modda deyil. Bu gün mən məsəl üçün 99% ən çox xırda və klassik çantalar hazırlayıram. Müsahibim deyir ki, bir çantanın hazırlanması 3 və ya 4 həftə vaxt tələb edir. Ölçüsündən və formasından asılı olaraq həm qiyməti, həm də hazırlanma müddəti dəyişir. Bir çantanın hazırlanması ən uzağı modelin hazırlanması 1 həftə mənim vaxtımı alır. Və model hazırlanandan sonra sonra onun çertojla dəri üzərində işləyirəm. Dəri üzərində işləyəndən sonra da sırf çertoj çıxandan sonra onu hazırın tam formasında 3 həftə vaxtımı alır. Çünki həm əl işi olduğuna görə, həm keyfiyyətdə olmağına görə, həm də ki bəzən elə şeylər var ki, belə deyim sizə, mənim hazırladığım tikişlər var. Əl işi tikişlər. Onda bir dənə əyri səhv oldu deyə mən o məhsulu qoyuram qırağa, təzə bir məhsul təzən hazırlayıram. Bu il aypara formalı iti bucaq kəsimli çantaların dəbdə olduğunu deyən müsahibim çanta seçimində rənglərin vacibliyini xüsusi vurğulayır. Əsas da önəmli olan çantalarda, məsələn, xanımlarda dəmir materialı istifadə edəndə, məsələn, onun içindəki olan stoykaları mütləq keyfiyyətə baxmaq lazımdır. Çünki bugünkü ən çox istifadə maqnitdir. Maqnitin, məsələn, bir dəfə, iki dəfə çıxandan sonra cırılma baş verir dəridə, məsəl üçün defekt alınır. Ən çox da ona önəm vermək lazımdır bugünkü çantalarda. Bu ilin ən son kolleksiyasına minimalist dizaynlı və əfsanəvi loqolu dəri çantalar qara və qəhvəyə rəngli modellər daxildir. Bununla yanaşı dəb mütəxəssisləri şərab rənginin daha trend olduğunu bildirirlər. İstənilən halda yaratdığımız tərzi tamamlamaq üçün çanta seçimində diqqətli olmalıyıq. Çünki əlimizə tutduğumuz çanta həm bizi tanıdır, həm də zövqümüzdən xəbər verir. Gözəli ondu, hə? Mhm. 9-u da dondu, hə? Yoxsa çantalar? Həm də gözəl çantalardı, dəri çantalar. Hə, biz indi davam edirik. Təşəkkürlər Ruhiyyə. Görək, ümumiyyətlə bizim tamaşaçılarımız bugünkü günümüzün sualına bağlı nə cavablar, nə variantlar göndəriblər. Biz sizdən soruşmuşuq ki, indiki zamanədə hansı peşəni seçmək lazımdır ki, həm qazancı yaxşı olsun, həm də nüfuzu. Siz özünüz bir... nə demədiniz? Çantalarla, mən dəri çantalarla bağlı niyə iş demədim? Çünki mən özüm vegetarianım və ümumiyyətlə dəri çantam yoxdur. Peşə ilə bağlı. Hə, həlinin dəri çantanı soruşsa. Yox, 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 peşə məsələsi. Mən onun nüfuzun üstünə elə belə hə, səsinizi çıxartmadı o heç. Amma deyin də maraqlı sizin fikriniz. Nüfuz mənə də gəlir ki, bax bilsəniz bizimlə də mən özümdə hələ dəqiq heç bilmirəm hansı sahə çox pul gətirə bilər. Amma mütəxəssislər deyirlər ki, süni intellektlə bağlı olan sahələr çox pul gətirəcək. Onları anlamaq, onun o sahədə işləmək çox pul gətirəcək. Amma mən düşünürəm ki, elə bir zamana gələcək ki, insan əməyi ilə olan sahələr ona daha çox pul gətirəcək və onlara ehtiyac olacaq ki, aparım, orada adam işləyir, gedim onun yanına, qoy o bir eləsin. Sanki insanın ruhu yansıyan peşələr, insanın belə toxunuşu olan peşələr. Hə, mənə elə gəlir ki, o peşələr artıq o qədər azalacaq ki, çünki çox adam artıq yavaş-yavaş uzaqlaşacaq nələrsə etməkdən. Çünki düşünəcək ki, əşyə onsuz da süni intellekt bizi yəni bizi qabaqlayıb və s. amma qalacaq o bir neçə adamlar qalacaq ki, əl əməyi ilə düzəldilən, nə bilim, əl əməyi ilə düzəldilən xalça olsun, başqa geyim olsun, hamısı fabrik məhsulları deyil də. Mənə elə gəlir o sahələrin qiyməti daha çox yüksək olacaq. Necə ki, indi elədir, hər şey əllə düzəldilən bir şeylərin qiyməti çox bahadır. Elə də olacaq. Tendensiya olduğu kimi davam edəcək. Amma menecerlər olsun, nə bilim, hansı bir sahədə CEO, nə bilim, digər belə... Rəqəmsal texnologiya olsun. Hə, adlar, yəni, uşaqları çox indi ora meyilləndirirlər. Onsuz da onlar indi çox bu gətirən sahələrdir. Hə, onsuz da bax, dediyin o rəqəmsal texnologiya olsun, digital marketing olsun və s. bu sahələrdə olan yüksək pozisiyalar, yüksək mövqələr onsuz da pul gətirir. O bir wow bir şey olmayacaq, mənə elə gəlir. Bu mənim şəxsi subyektivim. Mənə elə gəlir ki, valideynlər son dövrlərdə
müğənni. Əla. Demək, valideynlər son dövrlərdə doğrudan da o qədər həyəcanlıdırlar ki, gələcəklə bağlı, proqnozlarla bağlı, nə bilim o süni intellektlə bağlı ki, bəzən uşaqlarını dinləmirlər, bəzən uşaqlarını görmürlər, hiss eləmirlər ki, uşaqları nə istəyir. Bir az ora yönlənsələr və bir az baxsalar ki, bu uşağın nəyə meyli var, nəyi istəyir. İnsan sevdiyi işlə məşğul qazanacaq. O uşaq, mütləq onlar uşaqlara nəzarət eləmədilər ki, nəyi sevir bu uşaq. Ondan yox ki, təlaş içində mən onları da qınamıram. Bir qorxu var içlərində ki, hansı bir sahəyə qoyaraq uşağın bu sabahsı günü, nə bilim, pul qazanması, həyatını qura bilməz. Vay, bəs nə olar onda? Peşədə yalnız qazancı düşünmək çox böyük bir səhvdir. O deməkdir ki, sən xoşbəxt olmayacaqsan. Çünki sən nə qədər pul qazansan da belə, pul səni xoşbəxt edə bilməz. Əgər sən sevmədiyin, nifrət etdiyin bir işlə məşğul olursan. Tamamilə razıyam sənə. 100%. Eyni zamanda da o çılpaq entuziazm da, rus dilində tərcümə etsək, o da müasir zamanədə heç kimə lazım deyil. Yəni, sən ancaq sevdiyin işlə məşğul ol və çörək almağa pul tapma, bu da düzgün deyil. Amma mənə elə gəl ki, sevdiyin işlə məşğul olsan, mütləq pul tapacaqsan. Pul tapılır. Mütləq tapacaqsan, mütləq. Sən razı deyilsən? Yox, mən razıyam. Mən də düşünürəm ki, insan sevdiyi işlə məşğul olmalıdır. Sevdiyi adamla yaşamalıdır. Hə, yəni bu hamısı hisslərə bağlı olan bir şeydir. Və mənə elə gəlir ki, yaradıcı sahələrin də dəyəri müəyyən müddətdən sonra daha da artacaq. Çünki hər bir şey yaradıcı sahə sevgidən irəli gələn bir sahədir ona görə. Sən bir şeyi sevgi nə edirsən. Amma orada istedad da olmalı. İstedad və sevgi də hamısı bir yerdə olmalıdır. Bəllim olmaq həm nüfuzludur, həm də qazancılı. Mən çox sevinirəm ki, nəhayət ki, biz belə mesajlar almağa başladıq. Çünki əvvəllər belə bir fikir var idi ki, müəllimlər çox az pul qazanır, maaşları çox azdır, filan. Amma son illər nəticəsində həqiqətən də doğrudan da müəllimlərin əmək haqqı yüksəlib və elə müəllimlər var ki, orada da rank məsələsi var da, o da biliklə ölçülür, təcrübə ilə ölçülür, onlar əməli başı çox kifayət qədər yaxşı maaş alırlar, pul alırlar. Necə də sevindirir belə mesaj, hə? Və doğrudan da nüfuzludur, ha? Azərbaycan cəmiyyətində həmişə müəllim gəldi, nüfuzunu bəyəndi, ilaşqa. Nüfuz sözünü burada bəyəndi. Nüfuz sözünü bəyəndi. Şəhər sakinləri nə deyir? Görə şəhər sakinlərinin fikri nədir? İndiki zəmanədə hansı peşəni seçmək lazımdır ki, həm qazancı yaxşı olsun, həm də nüfuzu? Bu çox maraqlı sualla Bakı sakinlərinə yaxınlaşaq. Həkimlik. Çünki həm özümüzdə həkimlik oxuyuruq, həm də keçmişdən bugünə baxsaq, həm insanların sağlamlığı üçün, həm qazanç üçün məndə çox ideal bir sənətdir. Sözün düzü bilmirəm, özüm IT sahəsində oxuyuram və gələcəkdə planlaşdırıram o sahədə inkişaf eləyib, orada işləmək. Yəni ki, bəzilər deyir ki, bu qadın peşəsi deyil, amma məncə səhv fikirləşirlər. Hal-hazırda müasir ixtisaslar var. O ixtisaslardan biri qida mühəndisidir. Yəni, Azərbaycan hal-hazırda qida sektorunda artıq sözünü deməyə başlayıbdır. Dünyaya ixrac eləyir qida məhsulların və neft sektorunda neft mühəndisi, neft qazma mühəndisi. Hal-hazırda belə deyək də, işsiz qalmamaq üçün gənclərin o ixtisas seçsinlər. Yəqin ki, IT texnologiyalarla bağlı ixtisasları seçmək lazımdır ki, məncə bu daha çox qazanç verir. Humanitar sahələri seçəndə təəssüf ki, orada maaşlar çox aşağıdır. Mənim fikrimcə, artıq dövr ilərlədikcə maaş təfəkküründən çıxmaq lazımdır. Artıq biznesə atılmaq lazımdır. Həm maddiyyat baxımından, həm də daha yaxşı, rahat yaşayış baxımından. Hal-hazır ki, zamanına biz nəzər salsaq, kompüter elmlərinin çox inkişaf etdiyini görərik və bununla bağlı da mən düşünərdim ki, informasiya təhlükəsizliyi və yaxud da ki, kompüter elmləri ilə bağlı olan sahələr daha çox gələcəyə gəlir gətirə bilər. Hər kəsin seçimi nə uyğun, əgər peşənin dalıcdan getsə, istəyinin, onun həm nüfuzu olacaq, həm də maddiyyəti də pis olmayacaq. Aqsaqqalın fikri ilə çox ləzzət elədi. Bizim fikirlərimiz üst-üstə düşdü. Çünki daha çox orada gəncləridir. Gənclərlə bizimkilər çox fərqlidir. Amma aqsaqqalla belə
Eyni düşünürük. Əgər sən işini sevirsənsə, peşəni sevirsənsə, sən oradan pul da qazanacaqsan. Doğrudur. Yəni, onu deyirdi. Oğlanın gənc oğlanın dediyi bir qədər mənə belə qəribə gəldi, maraqlı gəldi ki, maaş təfəkküründən çıxmaq lazımdır. Başa çürəmi nəyi nəzərdə tutur? Yəni, kapitalizm, biznes falan belə. Amma elə peşələr var ki, axı, maaşdan da elə müəllim peşəsini götürək. Yəni, biz o oğlan tapıb ondan daha detallı soruşmalıyıq. O oğlanı tapın. Bugünü biz sağlaşırıq sizinlə. Sabaha qədər deyirik. Arzu edirik ki, istədiyiniz, arzusunda olduğunuz peşənin də sahibi olasınız və peşəkar olasınız. Sabaha qədər. Sağ olun.